Salam, hörmətli tələbələr. Bugünkü mühazirəmizin mövzusu xüsusi patoloji anatomiyadan biz sizlə xəstəliklər haqqında ümumi anlayış, etiologiya, patogenez haqqında məlumat, sonra xəstəliklərin nomenklaturası haqqında, təsnifatı haqqında məlumat, eyni zamanda ürək damar sistemi xəstəlikləri, ateroskleroz, hipertoniya və ürək işəmi xəstəlikləri haqqında məlumat verəcək. Bugünkü mövzumuz, yenə təkrar edirəm, xüsusi patoloji anatomiyaya aiddir. Birinci mövzudur. Ötən semestrdən sizə məlumdur ki, patoloji anatomiya əsas nəyi öyrənir? Morfoloji struktur dəyişiklikləri və deyirdik ki, əgər morfoloji struktur dəyişiklikləri bilmədən xəstəlik düzgün diaqnozu qoymaq və düzgün müalicə tədbirləri həyata keçirmək mümkündür. Xüsusi hissədə isə biz tək xəstəliyin morfogenezini deyil, eyni zamanda onun etiologiyasını və patogenezi ilə birlikdə kompleks şəkildə öyrənəcəyik sizlə. Xüsusi hissədə biz sizlə ayrı-ayrı sistemlər səviyyəsində patologiyaları keçəcəyik və orada da biz əsas nəyə əsaslanacağıq? Təbii ki, biz orada biz nazologiya prinsipinə əsaslanacağıq. Nazologiya bilirsiniz, nozos xəstəlikdir, logos isə elmdir, yəni simptom, sindromlardan, patoloji vəziyyət və reaksiyalardan fərqli olaraq xəstəliyin sərbəst şəkildə öyrənilməsi, sərbəst xəstəlik statusu ilə xarakterizə olunmasına biz nə deyirik? Nazologiya deyirik. Nazologiya təbii ki, tibbi biliklər haqqında təbabətin geniş bir sahəsidir. Yəni, bu tibbi biliklərin sintezi nəzərdə tutulur burada. Eyni zamanda bu tibbi biliklərin analizinin məhsulu isə təbii ki, nazoloji formadır. Sərbəst xəstəlik statusunda biz nə deyirik? Nazoloji forma. İndi bunu biraz daha əhatə edək, yadınızda qalsın. Biz nəyə nazoloji forma deyirik? Biz ona nazoloji forma deyirik ki, onun etiologiyası var, patogenezi var, kliniki morfoloji formaları var, ağırlaşmaları var, ölmə səbəb nədir o var, müalicə prinsipləri var, hətta statistik göstəricilər var. Əgər bu kriteriyalara cavab verirsə, biz ona nazoloji forma deyirik. Əks halda ona biz nə deyirik? Simptom, onların məzmunusu olan sindrom, patoloji vəziyyət və reaksiya kimi bunları xarakterizə edirik. Xəstəliklərin beynəlxalq nomenklaturasında sayı etibarilə 20 mindən artıq xəstəlik var. 20 mindən artıq xəstəlik var və deyilənə görə onların təqribən yarısının etiologiyası bəlli deyil. Ona görə də xəstəlikləri təsnif edəndə tək etioloji deyil, eyni zamanda patogenetik və xüsusiyyətləri, eyni zamanda onun klinik morfoloji xüsusiyyətləri də nəzərə alınır. Xəstəlikləri təsnif edəndə aşağıdakı prinsiplərdən istifadə olunur. Birinci təsnifat nə? Birinci təsnifat etioloji təsnifatdır. Etiologiyasına görə xəstəlikləri iki yerə bölünür. İrsi xəstəliklər, bir də qazanılmış xəstəliklər. Qazanılmış xəstəliklər isə özü iki yerə bölünür. İnfeksion və qeyri-infeksion xəstəliklər. İkinci təsnifat prinsipi anatomik-topografik təsnifatdır. Hansı ki, burada prosesin lokalizasiyası əsas götürülür. Misal üçün, mərkəz sinir sisteminin xəstəlikləri, sidik cinsiyyət yollarının xəstəlikləri, həzm traktının xəstəlikləri götürülür. Üçüncü təsnifat prinsipi bu, bizə aid olan bir təsnifat prinsipidir, yəni patoloji prosesin xarakterinə görə xəstəlikləri təsnif eləmək olur. İltihabı xəstəliklər olur, şiş, onkoloji xəstəliklər olur, distrofik, nekrotik xəstəliklər olur, allergik xəstəliklər olur, hansı ki, onun içərisində autoimmun xəstəliklər, immun çatışmazlıq sindromları və s. uğurda yerləşdirilir. Digər bir təsnifat, klinik gedişinə görə xəstəlikləri neynirlər, təsnif edirlər. Buraya ard edirlər, fulminat və yaxud da ildırım sürətli formanı ard edirlər, kəskin gedişli olur, yarım kəskin, bir də kronik gedişli olur. Eyni zamanda
ağırlık derecesine göre ise bunlar yüngül, orta ağır ve ağır formalara bölünürler. Yaşın ve cinsin rolundan asılı olarak da hastalıkları tabii ki təsnif edirlər. Neonatoloji hastalıklar var. Yaşlı şəxslər arasında rast gəlinən gerontoloji hastalıklar var. Eyni zamanda qadınlara məxsus olan hastalıklar var. Mama ginekoloji hastalıklar əsas nəzərdə tutulur. Bu nöqteyi nəzərdən təsnif edirlər. Təsnifat, digər bir təsnifat ətraf mühitin və məişət amillərinin təsiri ilə əlaqəli şəkildə ola bilir. Misal üçün, sosial xəstəliklər var, hərbidə rast gəlinən hərbi səra cərisində hərbi xəstəliklər var, endemik xəstəliklər var, endemik xəstəliklər müəyyən coğrafi zonalarda, eyni zamanda təbii ki, peşə xəstəlikləri var. Xəstəlikləri qruplaşdırarkən, digər bir təsnifatda əsasən onların ümumi cəhətləri nəzərdə tutulur. Misal üçün, növbəti müalicədə biz deyəcəyiksə, tutalım, autoimmun xəstəliklər, hansı ki onlar patogenetik çərçivə oxşar bənzərdirlər, etioloji xüsusiyyətlərinə görə bir-birlərindən fərqlənirlər. Ümumiyyətlə də keçdiyiniz spesifik iltihablar, vərəm, cüzam, sifilis və s. skleron bunlar ümumi xüsusiyyətlərinə görə bir qrupda birləşdirilir. Eyni zamanda xəstəlikləri biz xarakterizə edəndə təbii ki, onun etiologiyasını nəzərə almalıyıq. Deməli, xəstəliyin etiologiyası biz ki, xəstəliyin baş vermə səbəbi və inkişaf səbəblərlə deyilir. Xəstəliklərin baş vermə səbəbləri isə, yəni etioloji amillər formal olaraq iki qrupa bölünür. Ekzogen amillər və endogen patogen amillər. Bu səbəbdən də xəstəlikləri formal olaraq iki qrupa bölürlər. Ekzogen xəstəliklər və endogen xəstəliklər. İndi o xəstəliklərin bəziləri, patologiyaları biz sizinə keçirəcəyik və orada görəsiz tək xarici etioloji amil bəzən xəstəliyin inkişafına səbəb olunur. Məsələn, buraya vərəm xəstəliyini misal göstərmək olar, buraya eyni zamanda sepsis xəstəliyini də nümunə çəkmək olur. Bilirsiniz ki, vərəmə yoluxma bir şeydir, vələmlə xəstələnmə tamam başqa bir şeydir. Yəni, vərəm mikrobakteriyaları orqanizmə düşür, ona latent mikrobizm deyirlər, bunlar toksin sintez edirlər, tuberkulin toksini. Bu toksinin təsirindən orqanizmdə hiperidiya baş verir, amma orqanizm immun sistemi hiperidiyadan yüksək olduğunda bu yoluxma halı kimi qəbul edilir. Əgər immuniteti zəifləyirsə, hiperidiya yüksəlirsə, artırsa, nəticədə bu yoluxma halı keçir olub xəstələnmə. Eyni zamanda sepsisdə də sepsisin baş vermə şərtləri var. Bilirsiniz ki, bilirsiniz də indi bilin. Birincisi ki, orqanizmdə infeksiya ocağı olmalıdır, törəcili qana keçməlidir. O yüksək virulentli olmalıdır, orqanizm immun sistemi zəifləməlidir və eyni zamanda paradoksal olaraq immuniteti zəifləmiş orqanizm həmin infeksiyaya qarşı hiperiyik reaksiya verməlidir. Yəni, bu 5 şərt daxilində sepsis baş verə bilir. Yəni, etioloji amil o halda xəstəliyə gətirib çıxarır ki, o patogenezi işə salır. Yəni, patogenezə əgər xəstəliyin inkişaf mexanizmində gətirib çıxarmırsa, bu etioloji amil xəstəliyin inkişafı ilə nəticələnmir. Patogenez də bilir nədir? Patos xəstəlik əzab istirabdır. Genez də mənşədir. Yəni, xəstəliyin orqanizmdə inkişaf mexanizminə deyirlər. Marfa genez orqanizmdə patogen amilin təsiri ilə orqanizm ona qarşı reaktivliyi əsasında meydana çıxan morfoloji dəyişikliklər silsiləsinə, eyni zamanda inkişaf mexanizminə biz nə deyirik? Morfogenez. Belə bir aksioma da var, yəni ümumiyyətlə deyirlər sizə, struktur dəyişiklik gətirir sıxar xəstəliyin inkişaf mexanizminə, yəni morfogenez, patogenezi doğurur və onun əsasını təşkil edir. Bax dedik, klinik simptom var, onların ümumi məzmununa biz nə deyirik? Sindrom deyirik. Deyilənə görə 1500-dən artıq sindromlar var və bu sindromların bir hissəsi artıq onlar nazoloji vahid formasını, nazoloji status formasını alıblar. Məsələn, əvvəllər pis dediyimiz, indi ona iyi bir infeksiya deyirlər, sonra Qutbaşir sindromu dediyimizə hemorrajik pneumoniya və da tez progresivləşən glomerulonefrit deyirlər. Yəni, il və il bu proseslər öyrənildikcə, bunların etiologiyası, patogenezi, gedişatı, ağırlaşmaları əgər ortaya çıxırsa, artıq bunlar
sindrom kimi deyil, sərbəst nəzər borcu forma kimi qeydiyyata götürülür. Burada bir anlayış da var, bu da patomorfoz anlayışıdır. Yenə patos xəstəliyi, əzab, istirab, morfos isə quruluşdur. Yəni, ətraf mühitin müxtəlif xarakterli amillərin təsirində, o cümlədən müəyyən müalicə üsulları və profilaktik tədbirlərin təkmilləşməsi ilə əlaqədar. Xəstəliklərin stadi nəzoloji formalarının, klasik yeriş şartlarının, eyni zamanda bəzi halda ölüm səbəblərinin müasir dövrdə dəyişikliyə məruz qalmasına biz nə deyirik? Patomorfoz deyirik. Patomorfoz təbii patomorfoz ola bilər, eyni zamanda terapevtik də ola bilər. Təbii patomorfoz müxtəlif etioloji, xarici etioloji amillərin təsiri, eyni zamanda orqanizm özündə baş verən dəyişikliklərlə əlaqəli şəkildə ola bilər. Terapevtik isə aparılan müalicə tədbirləri ilə əlaqəli şəkildə ola bilər. Məsələn, müsbət istiqamətli terapevtik patomorfoz nə ola bilər? Antibiotiklərin tibbi praktikada istifadəsindən sonra infeksion xəstəliklərin və özündədən vərəm xəstəliyinin sayının nisbətən azalması. Eyni zamanda bir xəstəliklərin ümumi panoramasına da dəyişikliklər ola bilər. Konkret bir xəstəliyin də gedişatında patomorfoz ola bilər. Məsələn, 20-ci əsrin əvvəllərində əgər infeksion xəstəliklərin sayı çox idisə, 20-ci əsrin sonuna qədər ürəyin şəmi xəstəlikləri, onkoloji xəstəlikləri sayı artır. İndi 21-ci əsrdə yenə də deyəsiz tarix təkrarlanır. Təbii ki, hələ bu proses başa çatmayıb, görürsünüz ki, bu koronavirus dediyimiz artıq 25 milyona yaxın insanın yoluxmasına səbəb olubdur. 100 milyonlu insanlar isə dünyasını dəyişibdir. Bax, bu xəstəliklərin gedişatında belə dəyişikliklər olur. Məsələn, uşaq infeksiyasının yaşlılar arasında rast gəlməsi də patomorfozdur. Misal üçün, difteriya xəstəliyi. Biz tibbi praktikada 73 yaşlı ahıl bir kişidə biz difteriya xəstəliyinə rast gəlmişik. Yəni, uşaq infeksiyasının yaşlılar arasında görünməsi də nədir? Təbii ki, bu da patomorfozdur. Diagnoz deyilən belə bir şey var. Bunu yəqin ki, praktikada da işləyirsiniz. Hatəli bundan klinik fənlərdə bu barədə sizə məlumat verəcəklər. Bu nədir? Xəstəni hər tərəfli müayinə edəndən sonra onun səhhəti, patoloji vəziyyəti, xəstəlikləri, travması, hətta ölümə səbəb barədə olan xəstəliklərin qəbul edilmiş təsnifatı, nomenklaturası nəzərdə tutulan terminlərlə ifadə olunan tibbi rəyə biz nə deyirik? Diagnostika, diagnoz deyirik, diagnoz. Diagnozun aparması qaydası isə nədir? Diagnostikadır. Diagnostika belədir ki, belə bir haldır ki, xəstənin istənilən etapında gəlib sizə müraciət eləyə bilər. Yəni, bu dinamik bir kateqoriyadır. Dinamik bir kateqoriyadır və bu diagnozun qoyulması üçün hətta patanatomik təşrih protokolunda belə orada ümumisədə keçmişsə gedir. Diagnozun qoyulması eyni zamanda bayaq dediyimiz nazologiya prinsipinə əsaslanmalıdır. Həm də burada xəstəliklərin etiologiyası, patogenezi, bunlarda nəzərə, klinik morfoloji formaları, eyni zamanda əsas xəstəlik, yanaşı xəstəlik, sonra fon xəstəliyi, ağırlaşmalar burada öz əksini tapmalıdır. İndi o məsələlər barədə biraz ətraflı bir sizə məlumat edək. Əsas xəstəlik nədir? Əsas xəstəlik ölümə səbəb olan, o cümlədən də xəstənin stasionara daxil olmasını səbəb olan xəstədir. Misal üçün, xəstədə belə deyək də, sıfırdan başlarsa, morfoloji struktur dəyişikliklər baş verir, bununla əlaqədar funksional əlamətlər, sonunda bu klinik əlamətlə təzahür edir, bu klinik əlamətlərlə xəstə kliniklərə müraciət edir. Və bəzi hallarda o klinikada o xəstəliyin ölümə səbəb olan xəstəliyə nə deyirlər? Əsas xəstəlik deyirlər. Əgər təşrih protokolu tərtib olunursa, orada hətta həmin xəstəliyin diagnozunun adı, mötərizədə isimsə hipertoniya, mötərizədə ürəyin çəkisi, sol mədəciyin qalınlığı, sağ mədəciyin ölçüləri verilə bilər. Eyni zamanda burada rəqabət edici xəstəliklər var. Rəqabət edici xəstəliklər. Və yaxud da bunlara kombinə olmuş xəstəliklər deyilir. Bunlar hansı xəstəliklərdir? Bunlar hansı ki, hər kisi ayrı-ayrılıqda ölümə səbəb ola bilən xəstəliklərə biz rəqabət edici xəstəliklər deyilir. Bu necə olur?
Misal üçün, meyit təşrihi zamanı həm az yer xərçəngi metastazlarla görülür, eyni zamanda miyokardın infarktı. Patoloji anatomunu müəyyənləşdirir ki, əsas xəstəlik hansıdır, yanaş xəstəlik hansıdır. Sonra birləşmiş xəstəliklər var. Bunlar ayrı-ayrılıqda ölmə səbəb olmurlar, amma bir-birini gücləndirilərək birlikdə ölümə gətirib çıxarılır. Misal üçün, baş beyin damarında xırda ölçülü bir anevrizması var, yüngül bir kəllə beyin travması alır, travmada patoloji xəstəlik hesab olunur. Nəticədə onun beyin qanamasına gətirir, çıxarır. Sonra fon xəstəliyi nədir? Əsas xəstəliyin inkişafına səbəb olan xəstəliyə biz fon xəstəliyi deyil. İndi bunlar haqqında məlumat verəcəyik. Ki, misal üçün, ürəyin işemi xəstəliyi əsas xəstəlikdir. Fon xəstəliyi nədir? Taç damarın aterosklerozudur. Taç damarın hialinozu dediğimiz. Veya da mədə xərçəngi əsas xəstəlikdir. Fon xəstəliyi nədir? Mədədə xroniki atrofik qastrittir. İkincili xəstəlikdir. Hər hansı xəstəliyin uzaq nəticəsi kimi inkişaf edən digər sərbəst nəzarəci xəstəliyə nə deyirlər? İkincili xəstəlikdir. Yəni, tutalım, bağırsaq hər hansı bir cərrahi əməliyyat aparılıbdır. Müəyyən illər sonra orada bitişmə xəstəliyinin sonrası və yaxud da ki, şəxs vərəm xəstəliyi keçirir, bu proses gedir onun sonunda vərəm spondiliti deyirik, bununla əlaqədar bu onurasında skolioz xəstəliyinin meydana çıxması baş verir. Yanaş xəstəliyi nədir? Meyit müayinə olunarkən bu əsas xəstəliyinlə heç bir əlaqəsi olmayan başqa bir xəstəlik ortaya çıxarılır. Təbii ki, çox hallarda biz praktikadan götürsək, ən çox rast gəlinəni mən deyim isə böyrək hissələridir. Heç anamnestik məlumatında da yoxdur, xəstəlik tarixində də yoxdur, meyit təşkilində də qalır ki, böyrəyin üzərində sosial hissələr var. Öd daş xəstəliyi olur, böyrək daş xəstəlikləri olur. Hansı ki, bunlar əsas xəstəliyə əlaqəli deyil, yanaş xəstəlik. Bir də anlaşar, digər bir anlaş təbii ki, ağırlaşma. Ağırlaşma nədir? Ağırlaşma patogenetik cəhətdən əsas xəstəliklə əlaqədardır, amma yeni funksional, klinik, morfoloji dəyişikliklərin meydana çıxması ilə özünü biruzə verir. Ölümün bir arası səbəbi ağırlaşmalardan biri olur. İndi bugünkü mövzu ilə əlaqədar tutalım, miyokard infarktı zamanı. Miyokard infarktı əsas xəstəlikdir. Ağırlaşma isə deyək ki, kardiyogen şoktur və yaxud da asistoliyadır və yaxud da ən çox rast gəlinən nə dedikləri nədir, fibrillər səsi deyilmişdir. Burada bir anlayış da var, bir məsələ də var. Klinik deməklə dedik ki, təşrif protokolunda klinisin diaqnozu olur, sonra patoanatomik diaqnozu olur, sonda isə bunları ikisi araşdırılır. Yekun nəticədə klinik anatomik rəy və epikriz. Epikriz də orada aşkar olunur ki, burada klinisin səhvi var yoxsa yox. Yəni, əsas xəstəlikdədirmi isə, yox xəstəlikdədirmi, yanaşı xəstəlikdədirmi. Bunlar aşkar olunursa, bu klinik və patoanatomik diaqnozlar arasında bunların nə deyirlər? Uyğunsuzluq deyilir. Epikriz dediyimiz xəstəliyin başlandığı gündən ta ki xəstənin öldüyü gün müddətinə qədər bütün nə varsa orada epikrizdə o hamısı xarakterizdə olunur. Bayaq dediyimiz məsələlər təkrar edilmək istəmirəm. Sonda o həmin epikriz xəstəlik tarixinə yazılır və o belə baş həkimin sərəncamına göndərilir. Bəzi istisnalara olarsa, hətta bəzən həmin epikriz soyuqmağız orqanlarına da verilə bilir. Yatragenə dediyimiz bir anlayış da var. Yatragenia nədir? Bu həm müalicə üsulları, həm diaqnostika, həm də ki profilaktik tədbirlər nəticəsində meydana çıxan bütün əlavə və arzu edilməz nəticəli fəsadlara biz nə deyirik? Yatragenia. Diaqnoz həkimi də yeni kimisinin həmşirəsi. Çox əşkilər olsun ki, bəzi məsələlər var ki, orada çox həkim səhvi yoxdur, amma bunlar da tibbi praktikada xəstənin xeyrinə yatıran yenə kimi qəbul olunur. Məsələn, uzun illər tutalım bronxiyalasmalı xəstədir. Bu, deyək ki, prednizolon qəbul edir. Təkrar digər həkimə gedir.
Həkim buna analiz toplayanda bəlli oldu ki, bu hormondan asılı xəstədir və xəstənin vəziyyəti ağırdır. Xəstəyə yenə nə yazır? Təbii ki, yenə prednizolon yazılır. Hətta belə məsələlər belə ki, bu prednizolonun əlavə təsirləri var. Bunlar ölçüsü, ölçüsü nəzərə alaraq bunları da həkim səhvi kimi yaxud da yeni olan qrupuna aid edilir. Amma kobud həkim səhvləri də ola bilir. Təbii ki, burada müxtəlif məsələlər var. Bu həkim səhvi məsələsi müxtəlif dərsliklərdə, tibbi sənədlərdə bunlar müxtəlif cür xarakterizə olunur. Bəzən belə xarakterizə edirlər ki, bunun qanunsuz fəaliyyəti kimi xarakterizə edirlər. Qanunun kənar fəaliyyəti kimi götürülür və belə olduğu halda həmin həkimi cinayət məsuliyyətini cəlb edirlər. Amma bəzi hallarda, bəzi sənədlərdə isə həkim səhvi ilə burada çox həkim səhvi ilə onun o günahını bir-birindən fərqləndirirlər və həkim günahını qəbul edirlər ki, bu əvvəlcədən planlaşdırılmayan bir hadisə kimi baş verir və səhlənkarlıq da yoxdur burada. Belə olduğu təqdirdə nə inzibati, nə xidməti həmin həkimə belə bir cəza verilə bilməz, amma əfsuslar olsun ki, çox hallarda həkim səhvləri kobud həkim səhvi ilə əlaqəli şəkildə olur. Həkim səhvlərinə müxtəlif prinsiplər isə təsnif edirlər. Gördüyünüz kimi xarakterindən asılı olaraq taktiki həkim səhvləri var, texniki həkim səhvləri var. Taktiki həkim səhvləri təbii ki, müalicə prinsiplərinin düzgün aparılmaması ilə əlaqəlidir. Texniki həkim səhvləri isə xəstəlik tarixinin düzgün tərtib edilməməsi ilə əlaqəli şəkildir. Baş vermə mərhələsindən asılı olaraq diaqnostik həkim səhvləri var, müalicəvi həkim səhvləri var, profilaktik həkim səhvləri var. İndi diaqnostik səhv olanda bilirsiniz, müalicədə, profilaktik həkim səhvi də mənimlə gəlir, müalicədir. İstəsəz bir nümunə deyərim. Sən bilirsiniz ki, bu hamilə hamısı tibb müəssisələrində qeydiyyatda olmalıdır və bunları sahə həkimlər gedirlər, ünvanda tapırlar, onları qeydiyyata götürürlər və onları dəvət edirlər həkim məsləhətxanalarındakı hamiləlik dönəmində müayinələrdən keçsinlər. Həssislər olsun ki, bəzi hətta ana ölümləri olur, ana ölümləri araşdırılır. Bəlli olur ki, bu xanım heç bir yerdə qeydiyyatda yox. Deməli, burada profilaktik həkim səhvləri kimi belə bir hallar ölkəyə çıxarılır. Baş vermə xarakterindən asılı olaraq obyektiv həkim səhvləri ola bilər, subyektiv həkim səhvləri. Obyektiv həkim səhvləri nə ola bilər? Məsələn, ucqar bir kənd rayonunda çalışırsınız, orada sizin bütün müayinələri aparmaq üçün şəraitiniz yoxdur, xəstəni gətirib və ağır bir vəziyyətdir. Burada xəstənin hətta xəstəxanada belə yatma müddəti nəzərə alırsa, yani 3 gündən az müddətdə əgər xəstəxanada qalırsa, ölüm hadisəsi baş verirsə, bu nəzərə alınır. Eyni zamanda bəzi hallarda nadir rast gəlinən patologiyalar olur. Bax, bunlar da aşkıda çıxarılırsa, bunlar da obyektiv həkim səhvi kimi götürülür. Amma subyektiv təbii ki, bu həkimin bilavasitə biliyi, bacarığı, savadı ilə əlaqəli şəkildə olur və zamanda təkmilləşmələr keçmir və bu da ki, bəzən ciddi fəsadlara yol açır və ölümlə nəticələnir. İndi həkim səhvləri üç kateqoriya bölürlər. Birinci kateqoriya uyğunsuzluqları xəstənin müalicə müəssisəsinə qəbul edilənə qədərki mərhələlərdə xəstəliyin müəyyən edilməməsi və da səhv yanılığının qurulması və xəstənin vəziyyətinin ağırlığı, patoloji prosesinin yayılması, xəstəxanada qalma müddəti və bunlar da nəzərə alınmaqla klinik diaqnozun düzgün qoyulmaması. Yəni xəstəxanaya daxil olana qədər və xəstəxanaya daxil olubdur çox qısa müddətdə, qalın xəstə koma vəziyyətindədir, ona analiz toplamaq mümkün deyil. Bu halda birinci kateqoriya. İkinci kateqoriya xəstəxanada xəstəliyin müəyyən edilməməsi, müvafiq və mümkün olan müayinələrin aparılmaması nəticəsində klinik diaqnozun düzgün qoyulması, hətta klinik diaqnozun qoyulması xəstəni xilas etməsəydi də belə, xəstəli düzgün bu diaqnoz qoyulmalıydı. Bu ikinci kateqoriyadır. Üçüncü kateqoriya isə xəstəliyin ölüm və nəticələnməsinə səbəbi burada həkim tərəfindən həm diaqnozun düzgün qoyulmaması, bununla əlaqədar həkim taktikasının düzgün seçilməməsi əlaqəli şəkildədir. Təbii ki, kobud həkim səhvi olursa və bu təsdiqini tapırsa,
Cinayət Prosesi Məcəlləsinin 124-cü maddəsinin birinci bəndiyinə həkim 3 il müddətinə azadlıqdan məhrum edilir. Bu da var. İndi son illər başqa bir məsələ ortaya çıxıbdır. Orada məhkəmədə zərər çəkmiş tərəf xüsusi təzminat tələb edir. Elə bir təzminat tələb edir ki, həmin o müalicə həkimi ömrünün sonuna qədər o təzminatı ödəməkdə çətinlik çəkir. Və elə bilməyin ki, tək bizdə yadınızda qalsın ki, ayrı-ayrı dövlətlərdə səhiyyənin inkişaf səviyyəsi nə ilə ölçülür? Orada ana ölümlərin sayına görə. Əgər ölkədə ana ölümlərin sayı çoxdursa, orada səhiyyənin inkişaf səviyyəsindən danışmaq yersizdir. Bir statistik göstərici deyəcəm size. İldə ortalama bir statistik göstərici. 136 milyon doğuş prosesi olur. 136 milyon. 500 minə yaxın ana ölümü qeydiyyat, yəni baş verir. 500 min. Amma bu ayrı-ayrı dövlətlərdə fərqlidir. Məsələn, deyilənə görə Nigeriyada bu 7 qadından biri ölür. Amma İrlandiyada bu rəqəm 48 mindən birdir. 48 mindən birdir. Görürüz, ayrı-ayrı dövlətlərdə bu saat nisbəti bir-birinə kəskin fərqlənir. Yəni, bəziləri zəmin edir, qərb dövlətləri, Amerika falan bu yaxşı haldır. Amma elə bilməyin ki, orada deməklə, həkim kimi fəaliyyət göstərir, çox çətindir. Həkim səhvi orada araşdırılır. Öz orada da bax dediyim qədər, təzminat falan bir tərəfə. Deməli, burada aldığımız məlumata görə, orada nəinki tibb mütəxəssisləri ixtisaslaşıbdır bu məsələləri araşdıranlar. Hətta konkret vəkillər ki var, iş o qədər çoxdur ki, onlar məsələn konkret advokat deyil ki, mən konkret qara ciyər və öz yollarının patologiyasını araşdırıram, görün işlər nə qədər çoxdur. Yəni, psixologiyadan hazırlığı kimi deyil ki, sizə bu dediyim məlumat Amerika ilə əlaqəli şəkildə olandır, orada da həkim səhlənkarlıqlar olandır. Təbii ki, sığorta və digər orada yüksək rəqəmlərin ödənişlər olur və bəzən həkim səhvləri ölümə də səbəb ola bilir və bu da məhkəmə araşdırmalarıyla müəyyən edilir. Ürək qan damar sistemi xəstəliklərinə gəldikdə, bilirsiniz ki, ürək qan damar sistemi xəstəlikləri geniş yayılıbdır. Həm geniş yayılıbdır, həm də ölmə səbəb olma xüsusiyyətinə görə, tanıtogenik xüsusiyyətinə görə birinci yerdədir. Onlar içərisində ən geniş yayılanları aterosklerozdur, hipertoniyadır, ürək işəmi xəstəlikləridir, serebrovaskulyar xəstəlikləridir. Onların inkişafında iştirak edən risk faktorlar haqqında mən sizə deyəcəm. Növbəti mövzularda onların nəinki bunlar sadəcə artıb, eyni zamanda bu xəstəliklər cavanlaşıbdır. Həm cavanlaşıbdır, hətta cavan şəxslərdə bu proseslər yaxşı şəxslərə nisbətən çox aqressiv gedişatla klinikada özünü mövzə edir bu xəstəliklər. Ürək damar sistemi xəstəlikləri çoxdur. Ürəyin ara təbəqələrinin iltihabından tutulmuş, yəni endokardit, miyokardit, perikarditlər, ürək qüsurları, sonra vaskulitlər, ateroskleroz, hipertoniya, ürək işəmi xəstəlikləri arasında olan mövzularla bağlı ateroskleroz, hipertoniya, ürək işəmi xəstəliyi haqqında qısa da olsa məlumat verməyə çalışacağım. Ateroskleroz haqqında ümumiyyətlə məlumatınız var idi, harada məlumatınız var idi. Təbii ki, infiltrasiya mexanizmi keçəndə ateroskleroz nümunəsi var idi, sonra hialinozda, sadə hialinoz keçəndə var idi, alın çəkilirdi. Eyni zamanda mezenximal pis terapiyasında geri yazılırsa, orada adı çəkilirdi ki, mitral pillərinin mübarilə pozunluğu danışılırdı, izah olunurdu. Ateroskleroza deyildi ki, xüsusədə biz isə əhatəni məlumat edəcək. Aterosklerora şəkildir, skleroz isə bərkimədir, sərtləşmədir. Burada orqanizmdə pi və zulam mübarizəsinin pozulması əsasən orta və iri kalibrli damarlar, bunlar elastik vəzələr, elastik tip arteriyaların həm imkan olanda intiması, bəzən isə intima ilə media arası lipid zulam kütlələrinin toplanması birləşici toxumanın inkişafı ilə xarakterizə olan bir xəstəlikdir. Və ədəbiyyatda rast gəlirsiniz, Marşan xəstəliyi, Anişkov, Marşan Anişkov eşitsəniz, bilin ki, bu hansı xəstəlikdir, ateroskleroz. Özü də şahid olasınız ki, əksər ürək damar patologiyalarının əsasında nə durur? Təbii ki, qəflət ürək ölümləri, işemik xəstəliklər, serebrovaskulyar xəstəliklər əsasında nə durur? Təbii ki,
ateroskleroz dediğimiz hastalıktır. Hastalığı esasen burada marfa genizin hasta işler başlıyor. Ama burada fotoda gördüğünüz şekillerde görürüz. Birinci merhalede olur, pil lekeler, zolakları olur. Sonra ikinci etapta burada fibroz düğünler amele gelir. Üçüncü etapta bu fibroz düğünler zedelenirler. Bunlara yaralanmalar, moralar isteyilir. Dördüncü etapta ise bak bu gördüğünüz tüntürekte boyanan bir sahilerde kaç duzların toplanması başlıyor. Neden de demeli ne başlıyor? Burada ne başlıyor? Demeli kanda lipoproteinler miktarı artıyorlar. Onlar damar yuvarının şerahatı yaramışsa oraya çöküyorlar. Kısa liptiler çöküyorlar. Liptiler çöktüğü yerde orada uzaklı pit sıraklası başlıyor. Burada gördüğünüz hem proses. Bu kenarda gördüğünüz intiman rengi de burada ise pi lekeleri var, ne zolakları var. Piler buraya çökürler. Burada pi sıraklası başlıyor. Pi sıraklası ile alakalı burada hipoksiya başlıyor. Hipoksiya ise neyi aktivleştirir? Tabii ki fibroblastları aktivleştirir. Onlar başlıyor kollagen sintezi ederek bu pilerin üzerlerini örtürler. Bu piler. Ve neticede bile fibroz düğünler, neyinler formalaşırlar. Evet, ümumi diyeyim sonra meselelere verelim. Sonra bu fibroz düğünler burada parçalanırlar. Onların tercihinde olan ve sıra benzer kütleler vesaire kanla yürür, aktarılır. Burada yaralar amele gelir. Damar duvarında yaralanmalar olur. Ve bir de orada karsiloz çökerek dediğimiz aterokarsinoz prosesi inşaat edilir. Şimdi makroskopik vizual değişikler var. Pilekeleri, fibroz düğünler, yaraların amele gelmesi, aterokarsinoz. Pilekeleri dedik sarımtıl renkte bazen fisyum bir renginde olur. Damarın intimasına yukarı doğru var. Fibroz düğümler bir neçen milimetreden bir neçen santimetre kadar çıkabilir. Sıra ağır tadı olan fibroz düğümler istatini iri ölçü olurlar. Bazen bu fibroz düğümler de yanaşık kollateral kan damarlarını gibi kan tezizatını daralabilirler. Vizual olarak patalı kanı tam damara bakıp hatta daralma derecesini de tayin edebilir. 25 derece, 75, 90 derece vesaire daralmaları sınabilir. Tabii ki organa giden kanın miktarı azalır, iş yönlendirilir. Üçüncü etapta yaralar amele gelir. Bundan kırdakların değerliği ise burada nice baş gelir. O fibroz düğünün sert tabakası yoktu. Üzerini örten tabakı. Bak o fibroz düğünün sert tabakası burada kopur. Bak bu sert tabakı buradan kopur. Ve neticede burada o fibroz düğünün içerisinde olan sıra benzer kütleler, hansı ki biz ona ateroma deriz, ateromatoz deriz. Atero en boş şeklinde yayılır. Bazı hatta o zedelenme sırasında kansızmalar olur, tromb kütleler emele gelir, bu tromb invalid şeklinde ağırlaşmaları yoktur, sarabilir. Ve burada da dediğimiz, ümumi sırada geçtiğimiz son etapta ne olur? Distrafik kalsinoz dediğimiz yazdı, bu mühitin belirleşmesi, fosfat azalarının aktivliğinin artması. Bu da şart değil ki, kanda kalsinirlerce artsın. Mühit var ve burada da kastırları çökür, emele getirir, atılır kalsinozu. Bir de var mikroskopik değişiklikler. Mikroskopik değişiklikler ait lipid önü değişiklikler görürsünüz. Lipoidoz derelesi, liposkleroz, ateromatoz, bir de ki nedir? Yaralanmalar ve ne hipotirokasmoz mümkünler. Lipid önü merhale oldu ki orada onu biz vizual gözle görmüyoruz. Burada esas ardıcılığı üç prosesi. Ne başlıyor? İntimanın bazal membranı kesiciliği artır. Orada plazmanın hem sayı infiltrasyası başlayırız. Bununla alakalı ikinci etapta burada orada turş glikozamin glikanların toplanması, ödemin emre gelmesi başlayırız. Üçüncü etapta ise endoteliğin dahili bazal membranın hatta olan orada olan sayı hücrelerinin destruksiyası başlayırız. Bundan sonra ise ikinci merhale lipidoz merhalesi başlıyor. Lipidoz merhalesi özellenmiş sayılara yedir. Aminopiler çökürler. Orada esas damar divarında olan makrofagı var, sayıza vezirleri onlar uyuyorlar, onlara kısaltın vezirleri değiller ve vizual olarak biz onu nece gördük? Pi lekeleri ve zolakları şeklinde gördük. Üçüncü merhale liposklerozdu. Liposkleroz makroskopik değişiklerin fibroz düğünler merhalesine bulundur. Sonra ateromatozdur. O fibroz düğünü gidalandırmak maksadıyla vazo-vazorunu olarak damar inşaat edilir. O kan damarı ile de liflerin daşınması başlıyor orada. Bunun ardından orada
Deməli, lipid kütlələrindən, detrit kütlələrindən, eyni zamanda sklerozdan ibarət tipik fibroz döyünləri əmələ gəlir. Bunlar olaraq ateromatoz deyirlər. Sonra isə dediyimiz qədər o fibrozun səth təbəqəsi qopub ayrılır. Bu qan axını ilə də əlaqəli şəkildə ola bilər. O içəridə olan damarın qan təzyiqi ilə də əlaqəli şəkildə ola bilər. Və bu mərhələdə artıq burada başlayır nələr ağırlaşmalar. Ateroma ola bilər. Orada intramural hematoma şəkilli qansızma da ola bilər. Əgər bu tac damarında olursa, tac damarının trombozu olur. Tromb qopub aşağı şölələr tutursa, tromboemboliya olur. İntima zədələnmişdir. İntimanın yanaşı medialı zədələnirsə, təbii ki, damar divarı genişlənməyə məruz qalır və bu hətta anevrizmalarla nəticələnə bilər. Son mərhələsi aterokarsinoz. İndi imtahan sualını sual eləyə bilərlər sizə. Aterokarsinoz mərhələsi hansı etapdan başlayır? Cavablandırır. Aterokarsinoz başlayır liposkleroz mərhələsindən. Liposkleroz mərhələsindən başlayır, düz aterokarsinoza qədər davam eləyə bilər. Ateroskleroz xəstəliyi təbii ki, etiologiyasını iştirak edən çoxsaylı etiyoloji amillər var və onları sallamanı tutarmıyor. En sayda nəzəriyyələr var. Ama əsas üzərində durduğumuz nəzəriyyələr hansılardır? Alimentar infiltrasyon nəzəriyyədir, Virchow'un inhibisiya nəzəriyyəsidir. Bir de ki, burada Brown-Goldstein iki Amerikan alimi reseptör nəzəriyyəsidir. Bunlar esas nəzərdə götürülür. Lipoprotein mübadiləsini, lipoproteinlərində 5 proses var, bilirsiniz diye ki, neden? Xilomikronlardır, çox aşağı sıxlıqlı lipoproteinlərdir, ara sıxlıqlılardır, aşağı sıxlıqlılardır, bir de yüksək sıxlıqlılardır. Aşağı çox aşağı sıxlıqlılar, bunlar aterosklerozun amma gəlməsi klavuz iştirak etdiyinden onlara ateroxen deyirlər. Yüksək sıxlıqlılar isə aterosklerozun qarşısını ləngitdiyinden bunları yüksək sıxlıqlılar deməli bunun qarşısını alırlar. Bu ümumilikdə 70-80% aşağı çox aşağı sıxlıqlıdır. 20% isə dediyimiz yüksək sıxlıqlılar bunlar antiateroxen deyilir. Diqqətlə orada oxusanız görərsiniz ki, aşağı çox aşağı sıxlıqlı lipoproteinlər lipidləri qanına hüceyrəyə başlayırlar. Yüksək sıxlıqlılar isə hüceyrədən qanı keçirib ara sıxlıqlı lipoproteinlərin əmələ gəlməsini sağlayabilir. İndi burada lipoprotein adından bəllidir. Zülallar lipidləri taşıyırlar. Çatdırırlar hüceyrə membranına. Orada hüceyrə membranına da reseptor əlaqə mexanizmine girir, əlaqəyə girirlər. Burada həmin hüceyrəyə başlı lipidləri ötürürlər. Hepatosislərə tutar. Hepatosit bunları qəbul edir. Özü nə qədər lazımdır qəbul olundan sonra oranı blokad edir. Buna reseptor tənzimlənmə mexanizm deyirlər. Aterosklerozun gedişatında bu reseptor tənzimlənmə mexanizmi pozulur. Əsas güclüsü qeyri-reseptor tənzimlənmə mexanizmi, bayaqlar adını çəkdiyimiz bu damar yollarında olan endotel hüceyrələridir, bu damar yolu olan makrofaglardır. Eyni zamanda sayızələr, xüsusilə makrofaglar həddindən artıq pinə yüklənirlər və onlara ksanton hüceyrələri deyirlər. Bəzi ədəbiyyatlarda da köpük hüceyrəsi de deyirlər. Ksanton hüceyrəsinin əmələ gəlməsi ilə aterosklerozun başlanması üst-üstə düşür. O ksanton hüceyrələri yüzlərlə, minlərlə bir-birlə yanaşı otururlar, görünürlər, olurlar, yerləşirlər. Biz onları necə gördük? Pi ləkələri və zolaqları şəklində gördük. Brown-Goldstein isə bunları deyirdi. Belə reseptorlarda bunu hissedirdik. Hiperlipidemiya gətirir, çıxarır və bu hiperlipidemiya ilə çox erkən yaşlarda hiperxolesterinemiya, çox erkən yaşlarda tac damarının aterosklerozu, çox erkən yaşlarda ürək işəmi xəstəliyi, miokard infarktı və s. ortaya çıxa bilir. Özü də şahidisiz də, məsələn, bir nəsil səciyyəsində baba da ürək tutmasından ölüb, onun oğlu da ölübdür və nəvəsinin də vəziyyəti belə də yaxşı deyil. Bunu bunlar elmi cəhətdən izah ediblər və deyilənə görə hər ikisinə veriblər, Nobel mükafatı veriblər. Son elə bir məsələ də buraya atılıbdır ortaya. Homosistein deyilən bir şey. Bu nə orqanizmdə nə əmələ gəlir, nə də qida ilə daxil. Bu əvəz olunmayan amin turşu var, metiyanin. Onun aralıq məhsuludur. Həmin bu homosistein dediyimiz gedib damar divarını zədələyir. Bu hansı hallarda artır? B qrup vitamini çatışmışsa, görün yetiyarası, A vitaminimiz. B qrup vitamini çatışmayanda
Amma istəmirlər artıq, o damar endotelinizi dələyir. Deyirlər ki, xolesterindən öncə ora homosistein çatır. Homosistein zədələyir, o da zəhər iltihabı prosesi olur. Bunun ardından orqanizm ora xolesterinlə kalsiyumu göndərir. Xammal kimi, nəticədə orada ateroskleroz inkişaf edir. Belə bir müayinə metodları da var. Qısa da vaxtımız çox üzərində dayanmaq istəmirəm. Məsələn, kardiyoloji institutunda deyilənə görə müayinə üsulları içərisində qanda xolesterin, fibrinogenlə yanaşı, eyni zamanda homosistein də təyin olunması tövsiyə edilir. Tövsiyə, xolesterindən tam imtina etmək olmaz. Təbii ki, xolesterin vacib bir komponentdir. Çünki o ötüşlərin əmələ gəlməsində iştirak edir, hansiyazında. Eyni zamanda steroid hormonları sintezində iştirak edir, D3 vitaminin əmələ gəlməsində iştirak edir. Eyni zamanda bərkəz sistemlər bunun təsiri var. Yəni, məntiqlə görürsə, əgər qaraciyər normal fəaliyyət göstərirsə, o xolesterini düzgün utilizasiya edirsə, qorxmadan, çəkinmədən, hətta neynəmək olar, qırmızı ət deyilən də qəbul eləmək olar. Ayrı-ayrı xəstələrdə ateroskleroz eyni qədərdə yetmir. Bəzi şəxslərdə salım aorta üstün zədələndi, başqa birində ürəyin tac damarı, başqa birində isə tutalım deyək ki, beyin damarları. Buna aterosklerozun klinik morfoloji formaları deyilir. Şimdi onların hakkında kısa. Bu aortanın aterosklerozu. Aortanın karın arkasının aterosklerozudur. Gördüğünüz gibi burada bir yaralanma merhalesidir. Bu yaralanma merhalesinde tromb kütleleri de var. Bunlar da kopuk. Demek aorta menfezi geniş olduğunda onun daralma ihtimali azdır ama buradan kopan tromb kütleleri gibi ayrı parenkimatoz organların trombozuna etrafların gangrenasına kadar ağırlaşabilir. Aypara kapaklardan başlayır, aorta göğsü, döş aortası, karın aortası, düz bifurkasya kadar devam edebilir. Burada da ikiz, demeli burada en tehlikeli ağırlaşmalardan biri burada anevrizmaların ortaya çıkmasıdır. Hərqiqi anevrizma var, yalançı anevrizma var, laylanan anevrizma var. Eyni zamanda burada iki sindrom var. Bir aorta göğsü sindromu var, bir de Leri sindromu dediğimiz. Aorta göğsü sindromunda başlayan hemiboateroskleroz aortanın aypara kapaklarına geçir, fibrosarkıya kazanılmış reaksiyona kadar derinleşebilir. Leri sindromu dediğimiz ise bifurkasya sayesinde aterosklerozudur. Bifurkasya sayesinde aterosklerozun maruz kalındığı kişilerde hoşa gelmez bir hal ortaya çıkabilir. Ona biz ne deriz? İmpotensiya deriz. Bu niye böyle başlıyoruz? Çünkü anatomiden biliriz ki dahili kalça arteriyası bifurkasya sayesinden ayrılır. Hemen sayını kanla teciz edilir. Eğer kanla teçhizat yoktursa demeli dediğimiz hal hipotese dediğimiz hal ortaya çıkabilir. Ürekte üre forması var aterosklerozun. Bak bu şekilde gördüğümüz aterosklerotik düğün görürsünüz. Burada hem birleştirici dokuma inkişafı var. Aynı zamanda burada ne var? Kalsiyumların çöküntüleri burada toplanmıştır. Burada ne baş verebilir? Taç damarının menfezi daraldığında üreye giren kanın miktarı azalabilir. Neticede hipoksiye baş verir. Hipoksiye ile alakadar kısa diyelim de bu kardeşi difuz tonoz ocaklı kardeşkleroz olur. Orada olan o fibroz düğüne geri yaralanmışsa, tromb kütleleri amele gelirse, taç damar tam tutulursa, miyokardın infarktı dediğimiz hal ortaya çıkabilir. Beyin damarlarının aterosklerozu var. Biliriz ki daha çok bu villi zigan doğranışlarında olur. Biliriz ki yanlardan dahili yukarı arteriyası, ön arkadan ise omurga arteriyaları beyne dahil olur. Orada bir hırıza ameliyatı getirir. Orada kan geçir, damar geçir. Orta beyin arteriyasında daha çok görünür. Orta beyin arteriyasında görünen bu proses özünü iki şekilde bir hırıza verebilir. Eğer hislerde tutulursa, kan teçhizatı bozulursa beyin kabuğunun atrafiyası olur, ateroskleritik yanları. Eğer burada damar tam tutulursa burada işemik insült dediğimiz ortaya çıkabilir. İşemik insültle alakalı orada ne baş verir? Beynin ağırlıklı bozulmuş olma amele gelir. Sonrası onun yerinde kist amele gelir. Etraftan glial çapı ahatı olunmuş. Kist randevarına bakalım. Biz onun hemorrajik işlemik olması fikrini söyleyebildik. Böğrey arteriyalar aterosklerozu olabilir. Böğrey aterosklerozu da burada da çetin bir şey yok. İki şekilde olabilir. Aortadan ayrılan sinyallerden başlayan proses burada böğreye gelen kanın miktarı azalır.
Böbrekte burada yumaşlılar sklerozlaşırlar, glomerular skleroz. Neyse sonra anasikler atrofiye maruz kalırlar, stroma sklerozlaşır. Buna dedik biz aterosklerotik nefrosklerozlaşır. Bazı hallarda tromboflerleri tekrardan orada böbrekte infaklar amele getirir. İnfaklar ilaç eder, orada böbrekte iri çeşitlikler amele gelir. Bu da kapsüllerde bitişmiş şekilde olabilir. Sonra burada diğer bir forması bağırsak müsarige arteriyasına sklerozlaşır. Bu daha çok yoğun bağırsağın distal hissesinde değil, daha çok görünür. Evvel cırhın işini kolik şekilde bildirice verir. Bunun ardından da yolda tromboflerler amele gelirse hatta bağırsağın gangrenası dediğimiz hal ortaya çıkabilir. Buna karın inağı veya da su diyafragmal stenokardiyer derler. Çünkü karında şiddetli ağrılar ortaya çıkabilir. Bir de aşağıda etraf kusurlar, arteriyaların aterosklerozudur. Bu da arteriyası esas nəzərdə tutulur. Bilirsiniz, burada çox sayılı kollateralar var. Bizim də kollateralar onları kompensasiya edir. Burada da iki proses olur. Eğer kronik işemi olursa, aşağı ətraf əzərlərin atrofiyası, ətrafların soyulması, axısma, kilsə tüklərin tökülməsi olur. Xeyr, eğer trombozla da belə şəkildə olsa, aşağı ətrafların ne olur? Qangrenas dediyimiz hal ortaya çıxılır. Bir dənə də bunun klinik morfoloji forması var. Buna universal forma deyirlər. Bu universal forma əksər xəstələrdə belə olur. Yəni bir xəstənin müayinə edəndə görəcəksiniz ki, onun həm tac damarında, həm beyin damarlarında, bəzi hallarda ətraf damarlarında ateroskleroza görürsünüzsə buna universal ateroskleroz deyə bilərsiniz. Rezime şəklində nə deyirlər olar? Beyin bu yadınızda qalsın. Ateroskleroza ilə əlaqədə qidalandırıcı damar hissədə tutulursa, baş beyin qabığında, aşağı ətraflarında atrofik dəyişikliklər olur, parenkimatoz orqanlarda isə sklerotik dəyişikliklər olur. Qidalandırıcı damar aterosklerozda tam tutulursa, beyində insult, əsinil oda infarktı, ürəkdə də infarkt olur və digər parenkimatoz orqanlarda infarktlar inkişaf edə bilir. Digər bir patologiya deməli hipertoniya xəstəliyi. Hipertoniya xəstəliyi bilirsiniz ki, kronik xəstəlikdir. Əsas əlaməti arterial təzyiqin daimi və uzun müddətli yüksəlməsidir. Deməli, normal işçi təzyiq anlayışı nisbi anlayışdır, yəni nisbi anlayışdır, amma sitolik təzyiqin 139-dan, diastolik təzyiqin 89-dan yüksək olmasını artıq arterial hipertoniya kimi qəbul edirlər. Hər təzyiqin artmasını hipertoniya demirlər. Burada müxtəlif statuslar var, onlar haqqında qısa deyirəm sizə. Hipertonik vəziyyət var, bir. İkincisi simptomatik hipertoniya var, iki. Üçüncüsü isə essensial hipertoniya dediyimiz var. Simptomatik hipertoniya vəziyyət nədir? Deməli, əsəb gərginlik, psixomotorik gərginlik, simpatik adrenal sistemin aktivləşməsi, adrenalin sintezi, periferik damarların spazm. Bu geriyə dönə bilən prosesdir, amma yadınızda qalsın, hipertoniya vəziyyəti təkrarlanırsa, artıq beyində durum var, mojala amələ gəlir. Daha stresi ehtiyac qalır. Hipertonik vəziyyət keçir olur nə? Essensial hipertoniya dediyimiz. Bu bir. İkincisi, böyük qrup xəstəliklər var ki, onların da bir əlaməti nədir? Arterial təzyiqin artmasıdır. Bura aid birinci yerdə təbii ki, böyrək xəstəlikləri, həm böyrək parenkimatoz mənşəli xəstəlikləri, eyni zamanda damar xəstəlikləri, bəzən bu anadan gəlmə inkişaf qüsuru şəklində fibroz, əzələ displazi şəklində də özünü biruzə verə bilir. Vaz verilmən hipertoniya deyirlər. Bir. İkincisi, mərkəz sisteminin patologiyaları, şiş xəstəlikləri ola bilər, kəllə beyin travması, eyni zamanda ensefalitlə bağlı ola bilər. Üçüncüsü, endokrin xəstəliklər. Endokrin xəstəliklər hormonal aktiv orqanları olduğundan, bunlarda hormonların artması təbii ki, arterial təzyiqi artırır. Hipofizdan başlanmış, böyrək üstü vəzi, məsələn, böyrək üstü vəzidə parlaq hüceyrəli adenoma deyirik, klinik adama Kohn sindromu deyirsiniz, bunun bir alaməti arterial təzyiqin artması, hipofizin şişləri, aldosteromalar dedik bunlar, T-xromosistomalar, klimaksitoru və s. Bir də damar xəstəliklərinin bir əlaməti də arterial təzyiqin artması ola bilər. Məsələn, aortanın kvalifikasiyası deyilmiş, tac damarın, böyrək damarının belə aterosklerozu dediyimiz müxtəlif damar kusurları da arterial təzyiqi artıra bilər. Patogenezindən nə deyirsiniz? Yəni,
Təzyiq nəyə görə artır? Təzyiqin artması asılı olur nədən? Bir ürəyin artımı artır, ürək artımı, bir də periferik ünvi damarların müqaviməti artır. Bununla bağlı arterial təzyiq artır və patogenezin əsasında bu durur. Məsələn, ürək fəaliyyətinin artımının nisbətən zəifləməsi fonunda əgər periferik damarların müqaviməti artırsa, ünvi müqaviməti, onda diastolik təzyiq artır. Əgər ürək artımı artıb, periferik damarların nisbətən zəifliyi olursa, onda sistolik təzyiq artır. Ən qorxulusu odur ki, həm ürək artımının artması, eyni zamanda ümumi periferik damarların ümumi müqavimətinin artması fonunda həm sistolik, həm də ki diastolik təzyiq artmış olur. Təbii ki, burada bir şey də bilmək lazımdır. Pressor və depressor amillər. Pressor amillər nələrə aiddir? Birinci adı simpatik adrenal sistem dediğimiz, bayağı içerdiğimiz. İkincisi, renin angiotensin aldosteron sistemi aittir. Üçüncüsü, antidiuretik hormon aittir. Dördüncüsü, presor prostaglandinler aittir. Beşincisi, endotel amiller aittir. Presor amiller. Depresor amiller de var. Depresor amiller ne aittir? Tabii ki yuxu cibi dediğimiz karotisinizde olan barareseptörler aittir. Bura aittir. Kinin kalikrein sistemi aittir. Bura aittir. Maturinik faktör dediğimiz aittir. Eyni zamanda endotellerden asıl olan relaksasiya amirleri deyirlər. Bunlar da nədir depresor amirlere aittir. Betanyan etiyoloji amirleri içerisinde təbii ki birinci yerde sistem asanlar gerginliği əsəb sarsıntısı aittir. İkincisi hüceyrə membranının qurmuş xüsusiyyətləridir. Bu da önemlidir. İrsi olarak ötürülür ve irsi olarak bir nesil sözlerine hamısını demiyor olarak gerçekten hastalar için ortaya çıkabilir. Burada peşe amilleri kimi küy hastalığı, vibrasiya, emniyet durumuna ayır. Kidalanma kimi ürək uzun artımı da diabol olmasıdır. Klimaks dövrü, hansı ki baş beyində insefanlar yerlerde, yaş uzaklarlarda da değişiklikler. Tabii ki kələbeyin travmaları, alkohol qəbulu, sigara çəkmə və s. bunlar əhəmiyyətli olur. Betaniya xəstəliyini biz patomorfologiyasına göre iki qrupa böləcəyik sizlə. Birinci dərəcəli bəd xəstəlik betaniya, ikinci dərəcəli xoş xəstəlik betaniya. Birinci niyə bəd xəstəlik deyirik? Vaxtımız azdır, qısa deyirik. Çünki burada betaniya kriz olur, arterial təzyiq yüksək rəqəmlərə qalxır. Sistolik təzyiq neçə adı çəkilmir, diastolik təzyiq 120-130 mm civarında çatır. Bütün ödemeli hipertonin 10% bunun puanına düşür. Kişiler arasında çok rast gelinir ve adekvat hasta muhalece adekvat alınırsa da bir müddetinde bu ölümle neticelenebilir. Şimdi konjunktivada gözler kan sızmaları olur. Sonra torluk görmeyle sonra bunlar da baş gecelenme elamatı sonra bazen hatta hematuri elamatları ortaya çıkabilir. Bəd xəstəliyi hipertonin, hipertonik krizin morfoloji əlamətləri var. Bakın bu şəkildə gördüyünüz onu elektron mikroskopiyası. Hipertonik krizlə əlaqədar bu damar mənfəzinin ulduz şəkildə görünməsi. Burada bəziləri var. Endotellər arası sahələrin bir-birinə yaxınlaşması. Bu kitabda yoxdur ama qeyri çətmişdir. Burada intimanın bazal membranının destruksiyası ola bilir. Destruksiyası. Burada plazma radiyodim ola bilir. Diabetes qan sızmaları ola bilir. Baba dibar önü bir tromb kütləsi görür, sonra bir tromb kütlələrin əmələ gəlməsi. Ən əhəmiyyətli göstəricisi isə burada fibrinoid nekroz sayısının inkişaf eləməsi. Fibrinoid nekrozun olması bu hipertonik krizin əsas morfoloji əlamətidir. Əsas bu proses əgər böyrəkdə gedirsə, kəsin böyrək çalışmazlığına xəstələr hətta tələb ola bilirlər. Ən yaxşı halda farın bəd xəstəliyi nekrosklerozu ilə deyilən proseslə proses yekunlaşabilir. Bu hipertonik krizin deməli morfoloji əlamətləri bir də göstərim istəyir. Dediyimiz ulduz şəkilli almadır, almasıdır, intimanı bazen destruksiyasıdır, ödemdir, fibrinoid nekrozdur və s. və ilanır. Bir də farın bəd xəstəliyi. Burada baxın bu bəd gedişli hipertoniya zamanı böyrəkdə gedən dəyişikliklər. Baxanda görülür ki, burada kəsin dəyişikliklər görülür. Bu isə onun mikroskopiyası görürsünüz. Bunlar yuvarlı kapilyarların divarlarında olan nədir? Fibrinoid nekroz dediyimizdir.
Fibrinoid nekroz bildik ki, bu nədir? Kəsim dəyişikliklərin əlamətidir. Digər isə xoş gedişli hipertoniyadır. Xoş gedişli hipertoniyanın 3 mərhələsi var, görürsünüz. Preklinik mərhələdir, yayılmış damar dəyişiklikləridir. Bir də damar dəyişikliklərlə əlaqədar düz toxmalarda geri dönmək sklerotik dəyişikliklərdir. Əgər ümumi sistem oxumuşsa, çətin burada heç nə yoxdur. Ümumi sistem mezohumal zival stratiyasından, kompensator uyğunlaşmadan əgər ürəyin hipertrofiyasını oxumuşsa, görəsiniz ki, burada bu proseslər hamısı nədir? Təkrar olur. Preklinik nədir? Buna transitor mərhələdir deyirlər. Transit birlikdə nədir? Ötəridir. Gəldi, getdi. Yəni, baş vermişsə geriyə döndür. Transitor mərhələdə nə baş verir? Damar divarında qısa konkret deyirəm. Mukoç mu olur? Ürəyin son mədəzində isə kompensator hipertrofiya olur. Ümumiyyətlə bilirik ki, blok əksi nədir? Geriyə dönə bilən proseslərdir. Əgər proses davam edirsə, mukoç düşmə, fibrinoid düşmə, yavaş-yavaş, o isə nəyə keçir? Dializa keçir. Yəni, hipertoniya morfologiyası adı nədir? Arteriolo dializa. Adındır. Deməli, burada əsas dəyişikliklər ikinci mərhələdə nədir? Hansı dəyişikliklər baş verir? Bu, ikinci mərhələdə olur. Burada baş verir. Əsas dəyişikliklər arteriolarda bilə, arteriyalarda təbii ki, ürəkdə də dəyişikliklər baş verir. Arteriyalarda olur dializa. Arteriyalarda olur. Ateroskleroz, bir de elastofibroz dediğimiz. Ateroskleroz, bak dediğimiz aterosklerozdan fərqlənir. Fərqlənir. Burada damar mənfəzinin daralması aterosklerozda bir tərəfdən segment şəkildir. Ama burada damar mənfəzinin daralması nə xarakterli olur? Təbii ki, sirkulyar üzük var olur. Bir de elastofibroz dediğimiz əlamət ortaya çıxa bilir. Damarın elastikliyatı. Plaziya məruz qalır, sonra qatlar alınır, arasında birləşdirilmək çox bilir. Təbii ki, ürəkdə baş verir dəyişikliklər. Ürəkdə konsentrik nə olur? Hipertrofiya olur. Ürəyin çəkisi 500-600 mg-a qədər çatır. Ümumiyyətlə də keçdiyimiz konsentrik hipertrofiya, korbovina dediyimiz olur. Əgər proses davam edirsə, yalnızla əlaqədar ürəyə gətirilən qanın miqdarı azalır. Nəticədə konsentrik hipertrofiya keçir buna buna eksentrik hipertrofiya. Niyə? Çünki orada lipoproteinlər parçalanırlar, zulav ATF şəkildə sintez olunur, lipidlər yığılır, qalır orada. Sol mədəciyin divarı yumuşalır və dilatasiya məruz qalır. Klinikada konsentrik hipertrofiya tonu yen yenərmə, eksentrik hipertrofiya isə miyelin yalanına deyilir. Üçüncü mərhələ isə təbii ki, tamar dəyişiklikləri ilə əlaqədar üst toxmalarda gedən dəyişikliklərdir. Bu şəkildə gördüyünüz kronik gedişli xoş gedişli hipertoniyada böyrədə gedən dəyişiklik. Arteriosklerotik nefrosskleroz. Fikir verirsiniz. Bir var aterosklerotik nefrosskleroz. O aterosklerozla bağlıdır. Bir de var arteriosklerotik nefrosskleroz. Bu nə ilə bağlıdır? Təbii ki, hipertoniyaya bağlıdır. Bu gördüyünüz hialinozdur. Hialinoz. Bu isə gördüyünüz nefrosskleroz. Burada həm yumaqçıqlar, həm kanalçıqlar yumaqçı sklerozlaşıbdır, kanalçıq atrafiya, nefron bütünlüyü və neyini sklerozlaşır. Kliniki morfoloji formaları bax dediklərimizə yaxındır. Təbii ki, hipertoniyada ən çox səbəblənməyə məruz olan ürəkdir. Ürəkdə iki ayrı proses ola bilər. Bir, bax dediyimiz hipertrofiya ola bilər. Bu konsentrik, eksentrik şəkildə ola bilər. Bir də hialinozla əlaqədar ürəkdə hipoksiya ilə əlaqədar nə ola bilər? Diffuz xırda ocaqlı kardiosikleroz ola bilər. Bir də onun beyin forması var. Beyin formasında hipertoniyaya bağlı beyin damarları hialinoz vəlaqədar elastikliyini itirdiyindən çızıla bilir və beynə geniş qan axmalar olur. Bəzən bu hematoma şəkilli olur. Hematoma ilə əlaqədar beyində qırmızı yumuşalma ocağı əmələ gəlir. Qırmızı yumuşalma ocağı əgər sorula bilirsə, sorulursa, onun divarı yerində nə qalır? Divarında pas rəngində olan kista biz görürsə, deyir ki, şəxs nə varsa nə keçiribdir? Hemoroid infilt keçiribdir. Təbii ki, öyrəkdə bu dəyişikliklər bax dediyimiz digər mikroskopiyada görünüş şəkildə olanlardır. Görürsə, hialinoza məruz qalan damarlardır. Burada yumaqçıqlar skleroza məruz qalıblar, kanalçıqlar atrofiyaya məruz qalıblar, bu onu vizualdır. Yəni, hipertoniya ilə əlaqədar xoş gedişli hipertoniyanın sonu, deməli, arteriosklerotik, nefrosklerotik, kroniki böyrək çaşmazlığı ilə nəticələnir.
fibromyalji işinə gəlir, nekrozla nəticələnirsə, bunu bir dəfələrlə demişik. Yəni, qəd yeşilli hipertoniya isə kəskin böyrə çatışmazlığı da nəticələr. Kəskin böyrə çatışmazlığı olanda, ümumiyyətlə, bu böyrə çatılaşanda bunun həm ölçüləri kiçilir, həm də çəkisi 100 qrama qədər kiçilir, üzərində axırda batıqlar əmələ gəlir. Kəskin yerişli olanda böyrə kəsimdə alabəzək şəklində olur. Bu alabəzək şəklində yadınızda saxlayın. Alabəzək böyrəyə rast gəlinir və ya test sualı olarsa, bilin ki, onlardan bir dənədir. Bəd yerişli hipertoniyadır, digəri qırmızı burda işəməyədir. Bir də kəsin, yarım kəsin nədir? Qlomerulonefritlərdir. Ürəyin şəmi xəstəliyi dediyimiz bir xəstəlik də var. Bu ürəyin şəmi xəstəliyi mahiyyətcə nədir? Ateroskleroz və hipertoniyanın elə bir formasıdır. Buna koronar xəstəlik də deyilir. Deməli, əvvəllər bunlar ya hipertoniyanın ürək forması kimi, ya da ki, aterosklerozun ürək forması kimi verilirdi. 1965-ci ildən isə onlara ayırdılar, sərbəst xəstəlik kimi verdilər. Dedilər ki, bu sərbəst xəstəliklər, gördülər ki, bunu biz eləyiblər. Niyə görə? Baxdılar ki, ölənlərin 3-2 hissəsi, əgər ürək damar sistemi xəstəliklərinin payına düşürsə, onların 3-2 hissəsi isə bilavasitə ürək şəmi xəstəliklərinin payına düşür. Ürək şəmi xəstəlikləri təsnifatda gördüyünüz kimi kəskin şəmi xəstəlikləri var. Bir də ki, kronik şəmi xəstəlikləri. Kəskin şəmi xəstəlikləri miokardın kəskin şəmi distrofiyası, miokardın infarktı aiddir. Kronik isə diffuz hüquq ocaqlı kardiosklerozla infarktdan sonraki bir ocaqlı kardiosklerozla aiddir. Burada qəflətli ürək ölümü deyilən bir kateqoriyada var. Buna da toxunmamaq mümkün deyil. Çünki məhkəmə tibbi ekspertizanın praktikasında ölüm hallarının əksəri elə qəflətli ölümlərdir. Bilavasitə qəflətli ölüm. Qəflətli ölüm nədir? Məsələn, ürəyində əlamətlərinin başlanmasından ürəyini saat yadında saxlayın. 6 saat müddətinə qədər ölüm hadisəsi baş verirsə, buna qəflətli ölüm deyilir. Qəflətli ölümü zamanı bəzən vizual ürəkdə əhəmiyyətli dəyişikliklər görünmür. Bəzi hallarda kardiosikloz ölümü olur. Və sonra sual oluna bilər ki, bu xəstələrin ölümünə səbəb nə ola bilər? Ürəkdə işemiya sahəsi baş verir. Bu işemiya sahəsi ürəyin keçici sinir aparatını zədələyir. Elektrik disfunksiya baş verir. Aritmiya, kardiogen şokdan xəstə tələf olur. Demək bu, burada qəflətli ürək ölümlərində həm işıq mikroskopik, həm elektron mikroskopik, həm də istəkimiyyəl dəyişikliklər olur. Bunlar az əhəmiyyətli morfoloji dəyişikliklərdir, amma bunları demək və bilmək lazımdır. Bunlara nə aiddir? Aiddir kardiomiyositlərin, əzələ liflərinin fragmentasiyası, qırıntılar şəklində görünməsi, sonra dalğavari əzələ lifləri əlaməti, dalğavari əzələ lifləri əlaməti, koaqulyasyon nekrozun erkən əlamətləri, periferiksiyada erkən əlamətlər, çünki 6 saatdir diapozisinin erkən əlamətlər. Dolğanlıq, ödem, diapedez, qansımalar, stromanın ödemi, toleransı kəskin dəyişikliklər. Elektron mikroskopik nə görmək olar? Əsas mitokondrilərin daxili krisləri və daxili membranının destruksiyası, orada artıq növbədə elektron mikroskopik kasiyonlarının toplanması, eyni zamanda növbədə xromatinin kariyerin maya tərəf çəkilməsi, buna marginasiyası dediyimiz proses elektron mikroskopik. Bəli, ola bilər ki, test sualı düşə bilər ki, koaqulyasyon nekrozun erkən əlaməti nədir? Elektron mikroskopik cavabında deyirsiniz ki, bu xromatinin kariyolemmaya tərəf çəkilməsi və yaxud marginasiyasıdır. Digər üçüncüsü isə istəkimiyyəli dəyişikliklər. İstəkimiyyəli dəyişikliklər isə təbii ki, glikogen təyinə əsaslanır. Glikogen təyin edəndə orada glikogenin itməsi, eyni zamanda dehidrogenaza fermentlərin aktivliyinin azalması burada əhəmiyyətli rol oynayır. Bu kitabda oxuyanda görəsiz ki, qəflətli ürək ölümlərinin morfoloji dəyişiklikləri ilə kəskin şəmi distrofiyanın morfoloji dəyişiklikləri oxşar bənzərdirlər. Kəskin şəmi distrofiyanın şəmi distrofiyada deyilməz. Şəmi distrofiyada da bu əlamətlər oxşardır. Ürəyin kəskin şəmi distrofiyası nədir? Bu nez olur baş verir. Yani, bu əksər hallarda tac damarda ateroskleroz fonunda olur və yaxud da onunla əlaqəli şəkildə olmaya bilər.
karnospazmlarla belli şekilde duyulabilir. Deməli, kar damar spazmına məruz qalır. 20-30 dəqiqə müddətində ürəkdə işemiya əmələ gəlir. Bu 30 dəqiqə müddətində orada işemiya aradan qalxır. Amma xəstəni elektrokardiogram eləyəndə orada onu miyokard infarktı ilə mübahisə etmək bəzən çətin olur, mümkünsüz olur. Uzun illər bu klinisistlər infarkt kimi qəbul edirdilər, amma morfoloji struktur əhəmiyyətli dəyişiklik olmadığında morfoloji formunu qəbul eləmirdilər. Sonunda belə ümumi nəticəyə gəldilər ki, gəlin onu belə adlandıraq. Miyokardın ozaqlı işemiyası və yaxud işemik distrofiyası kimi qəbul etdilər. Burada nə baş verir? Yaxşı, bizim imkanımız yox da ürəkdən material götürüb orada işemik olmamasını təyin edir. Yaxşı, bunu miyokard infarktı ilə müqayisə etmək olur mu? Təbii ki, olur. Nə ilə? Qan nömrələri götürüb, qanda orada fermentlərin miqdarını təyin etməklə. Vaxtımız azdır, üstəlmək, qısa dayanan laktat dehidrogenazı dediyimiz, hansı ki, 1-2 infarkt zamanı, bir de keratin fosfokinazı dediyimiz iki şərt daxilində. Bir, əzrəl istirafiyası olan xəstələrdə artır, bir de miyokard infarktında. Amma ən dəqiq, deməli, nə ilə aparırlar? Aparırlar bunlar trafaninin qanda miqdarının əsasını. Spesifik əzələn zıvalıdır. Əgər qanda trafaninin miqdarı artırsa, bu miyokard infarktının göstəricisi kimi qəbul olunur. Əgər burada artım yoxsa, bunu işemik istirafiyyə kimi qəbul edilmək olur. Eyni ilə bayaqlar dediyimiz qəflətür ölümündə olan dəyişikliklər burada təkrarlanır. Həm ultrastruktur səviyyədə olan dəyişikliklər, həm elektron mikroskop dediyimiz ultrastruktur, həm istakimiyyəli. Eyni zamanda işemik mikroskop dəyişikliklər, işemik distrofiya ilə qəflətür ölümlər, morfoloji dəyişikliklər oxşar bənzərdir. İndi bəzən şəxsin həqiqətən də ürək tutmasından ölübdürmü bu məsələ qoyulur. Mən sizə burada praktikadan en sadə nümunələr deyə bilərdim, əksiyosunu baxmışam, vermir. Belə olduğu təqdirdə belə bir müayinəni aparmaq mümkündür. Ürəkdə həm işemik ehtimal olunan, həm sağlam sayılan kəsib götürülür. Buraya kalium telurid və tetrazol buzları əlavə olunur. Onu bu arada yarım saat müddətində termostatda qalır, sonra termostatdan çıxarıb baxılır. Əgər orada işemiya sırası varsa, işemiya sırası parlaq qalır. Əgər sağlam sahədə orada reaksiya gedir, qara rəngli farmazon dənələr əmələ gəlir, çöküntülər əmələ gəlir. Onun işemiya sırası nə olur? Parlaq olaraq qalır. Miyokard, ümumiyyətlə, ürəyin şeyin xəstəliyin əmələ gəlməsində iştirak edən nə var? Risk faktorları var. Əsas risk faktorları var, bir də əlavə risk faktorları. Əsas risk faktorları təbii ki, psixomotomaz, yəni stres faktorları. Bunları kitabdan oxuyasınız, var. Əlavə risk faktorları, yəni kitabdan oxuyasınız. Bir şey deyim, kitabda olmayanı nədir? Dəyişilə bilməyən risk faktorları var. Bunlar hansılardır, yazıda saxlayın. Birincisi, insanlilərdir. İrsi bu sənə ötürülübsən, ömrün boyusan bunların barizə aparmamışsın. Başqa çıxış yolun yoxdur. İrsi dəyişilmək mümkün deyil. İkincisi, cinsi dəyişmək mümkün deyil. Kişi cinsinə məsul olmaq da, bu da kişi cinsi hormonları və riski olar, atrogendir. Üçüncüsü də yaş xüsusiyyətlərini dəyişmək olur. Bunlar dəyişilə bilməyən risk faktorlarıdır. Deməli, belə hesab edilir ki, Azərbaycanda tac damarın diametri belə isə lazım ola bilər. 1.5-2 mm-dir tac damarının diametri. Bu da sizə hadisə lazım ola bilər. Ürəyin şeymi xəstəliklərini dedik ki, bunlardan da biri nədir? Miyokardin infarktıdır. Miyokardin infarktının səbəblərinə diqqətlə baxsanız, demək olar ki, onları bayaqları ateroskleroz nümunəsində biz sizə dedik. Eyni şeylərdir. Ümumiyyətlə, infarkt nədir? İnfarkt odur ki, ürəkdə qan təchizatının nisbi və mütləq olaraq qan təchizatının tam kəsilməsidir. Mikroskopik. Deməli, burada fikir verirsiniz kitabınızda 6 saat və 18 saat götürülübdür. Yəni, 6 saatdan başlayaraq mikroskopiya da nəsə görməli olur. 18-24 saat sonra isə biz vizual infarktı vizual gözlə görə bilirik. Yəni, şəxs gərək 24 saat yaşasın ki, fikir verirsiniz, bu infarktı biz gözlə görmək üçün şəxs gərək nə qədər yaşasın? 18 saat və ya 18-24 saat yaşasın ki, bu infarkt ürəkdə nə eləsin? Formalaşsın.
İndi infarktın baş vermə səbəblərinə baxaq. İndi baxın, ürəyin tac damarının trombozudur. Görürsünüz, tac damar trombozudur. Bir səbəb bax bu, gördüyünüz tac damarının trombozudur. İkincisi, tac damarının tromboemboliyasıdır, gördüyünüz. Çünki ürəyin dəyişilmiş tac damarının uzun müddətli spazmıdır. Dördüncüsü isə dəyişilmiş tac damarlara malik ürəyin fiziki gərginlik şəraitində işləməsidir. Tac damarının deməli arteriyasının trombozu təbii ki bu olur ateroskleroza bağlı. Tac damarın şaxələndiyi yerdə giriş hissədə əgər tac damarında tromboz əmələ gəlirsə bu əksər hallarda transmural infarktla nəticə verir. Yəni ürəyin endokarddan başlanmış epikarda və bütün miyokardı əhatə edən deməklə nekroz fasinə əmələ gəlməsinə nəticə verir. Tac damarın tromboemboliyası yine tromboza bağlı. Təsəvvür edin ki, şaxələndiyi yerdə olan bir tromf var, o kopur, enib aşağı şöbələrdə hardasa tromboemboliya şəklində onu tutur. Buna tac damarı nə deyirlər? Tromboemboliyası deyilir. Üçüncüsü, tibbi profilaktik arterioskleroz rast gəlinəndir. Ürəyin dəyişilmiş tac damarının uzun müddətli spazmıdır. Bayaqlar dedik, ümumiyyətlə yoxsa demədik. 30 dəqiqə müddətində biz o spazmı aradan qaldırmırsa, bu artıq infarkta böyle davam edə bilir. Yəni biz çalışmalıyıq ki, o müddətdə o spazmı biz aradan qaldırıq. Biri var normal belə deyək ki, strukturu olan tac damarın spazmı olar, bir də var aterosklerozlu damarın spazmı olar. Bu ikinci daha çətin olur o spazmı aradan qaldırmaq. Üçüncüsü de değişilmiş tac damarlara malik ürəyin fiziki gərginlik şəraitində işləməsidir. Tutalım, şəxsin ürəyində tac damarında aterosklerozu var. Bəlkə də özü də bilmir və həyat da bilirsə də bir o qədər əhəmiyyət vermir. Başlayır ürəyə çoxlu yük verməyə. İndi bizim vaxtımız yoxdur, əhatəli məsələ deyə bilmirəm. İndi tuvalet biraz səngiyib də bu koronavirus nəlləqədir, yəni ki, məlumatımız var. Hər bizim histologiya şöbəyə 6-7 belə hadisə daxil olur. Baxırıq, şəxs ürək tutmasından ölübdür, harda ölübdür, şarlı evində ölübdür. İş, necə baş verir? İşin baş vermə şəraiti yazır ki, həmin şəxs toyda oynayarkən ölübdür. Nədindir? Deməli, bunun tac damar aterosklerozu vəziyyətindədir. Onsuz da bunun ürəyinə gələn miqdarı azdır. Bu başlayır atılıb düşməyə. Atılıb düşəndə bu ürək rolları sayı artıq taxtərdi olur. Ürəyə gələn qanın miqdarı nisf olaraq aşağı düşür. Çünki tələbat artıqdır. İndi imtahan sualları sual verə bilərlər ki, bax bu 4 səbəbdən hansılar mütləqdir, hansılar nisbidir. Yadda saxlayırsınız ki, birinci üçü mütləqdir. Mütləqdir. Dördüncüsü isə nisbidir. Deyərsiniz ki, niyə nisbidir? Ona görə nisbi deyir ki, həmin şəxs toyda oynamasaydı, ən azı həmin gün ölməzdi. Aydındır, o ürəyə funksional yük verdi, o funksional yük nəticəsində də ürəyə gələn qanın miqdarı azaldı. Deməli, miyokard infarktının yadınızda qalsın, iki mərhələsi var. Köhnə ədəbiyyatlarda infarktın üç mərhələsi var idi. İşemiya mərhələsi, nekroz, bir də orqanizasiya mərhələsi. İndi biz də işemiya mərhələsinə ayrılmışıq, arızadır. İşemik strateya kimi veririk və deyirik ki, miyokard infarktının 3 deyil, 2 mərhələsi var. Nekrotik mərhələ, bir də ki, sklerotik mərhələ və bunun orqanizasiya mərhələsi deyil. Nekrotik mərhələ hansı 2 həftə müddətində davam edir, sklerotik də yəni 2 həftə. İkisi bir yerdə 4 həftə müddətində, klinikada buna 4 qızıl həftə deyirlər. Deməli, burada nə baş verir? Ürəkdə miyokardda saat-saat dəyişikliklər baş verir. 4-13 saat müddətində nə baş verir? Artıq bu formal elementlərin damar divarına xarici olması, nekroz sahəsi ətrafında yer olaraq, kabiliyyəsi nekroz artıq formalaşmağa başlayır, ətrafında demarkasiya zonasının formalaşmasına bulaşdırır. Klinistlər deyir ki, tutalım, tac damarda spazm var, plan var, siz onu bizə 6 saat müddətinə qədər çatdırın, biz sizə sağlam ürək verək. Yəni 6 saat müddətinə qədər ya xəstəni siz klinikaya çatdırarsınızsa, burada stent qoyma ilə həmin o işemiya nalardan qaldırma ilə miyokardda olan o nekroz prosesinin qarşısını alma olur. Deməklə, bu proses keçirilə dərinləşir dediyimiz qədər
Bu da mikrosürase əmələ gəlir. Və bu miyokard infarktının mikroskopiyası. Mikroskopiyasıdır. Bayaqları gördüyünüz makroskopiyasıdır. Baxın, bu miyokard infarktının vizual görüntüsüdür. Bəzən ekspertlər bunu səhv salırlar. Daxili hipostazma, bura qan yığılır, yazırlar miyokard infarkt, sonra bilmir ki, bu daxili hipostazma. Deməli, burada ağ infarkt deyirlər, ətrafında hemorrajik, tazı və haşiyası olan belə bir infarkt sayısı 18-18-24 saat müddətində formalaşır. Bu isə onun nə edir? Dediyimiz qədər onun mikroskopiyası. Mikroskopiyada nə görmək olur? Deyim, yadınızda saxlayın. Geniş sahədə KDMS-lər müdürü ard edilmir. Görürsünüz, bunlar da. Baba bu sahələrdə KDMS-lər müdürü ard edilmir, müvəssib boyanmır. Onların yerində biz nə görürük? Çarayı homogen sahə görürük. Mikro sahəsi ilə bu sağlam sahə düşünür burada. Sağlam sahə arasında doluqanlı damarlardan, arar formal elementlərdən və ödeyimdən ibarət bir demarkasiya zonasını görürük. Demarkasiya zonasında ödem olur, doluqanlı olur, diapedes qansımalar burada hemorrajik haşiyənə əmələ gətirir. Eyni zamanda arar formal elementlər olur, limfosit olur, monosit olur, neytrofil olur və hətta orada fibroblastlar da olur. Burada əsas koaqulyasiyon, nekrozlu miyokard infarktı bəzən neytrofillərin fəaliyyətinə bağlı orada protolitik fermentlər hətta əzələnin ərimə prosesinə məruz qoya bilərlər. Məsələn, klinikada belə halına rastlaşırsınız. 6-7-8 həftədir hələ infarksiyası saxlaşmır. Nəyə görə? Demarkasiya zonasında olan neytrofillər fəaliyyətini artırıblar. Başlayıb orada protolitik fermentlər sintez eləməklə əzələ təbəqəsinin əriməsinə səbəb olurlar. Ona miomaliyası deyilir. Bu halda ortaya çıxabilir. Deməli, burada sonraki etapda ya xəstə yaşayırsa, ürək transplantasiya prosesləri gedə bilir. Təqribən 3-7-ci gündə başlayaraq, burada başlayır inkişaf eləməyə qranulyasiyon toxuma. Qranulyasiyon toxuma. Qranulyasiyon toxuma nədir? Təzə birləşdirici toxumadır. Nə baş verir burada? Bu vaxt dediyimiz monositlər makrofaqlara çevrilərək nefroz sahəsinin reabsorpsiyasını iştirak edirlər. Bu fibroblastlar dediyimiz isə başlayırlar nə eləməyə? Kollagen sintezi etməyə. Kollagen sintezi edəndə nefroz sahəsinin yerində əmələ gəlir granulyasiyon toxuma sahəsi. Biz ona nə deyirik? Təzə birləşdirici toxuma sahəsi. Qalan 2 həftə müddətində isə birinci 2 həftədə granulyasiyon toxuması olur. Qalan 2 həftə müddətində isə orada çapı prosesi yetkidə inkişaf etməyə başlayır. Beləliklə, ürəkdə iki proses gedir. Bir, nefroz sahəsinin yerində çapı sahəsi formalaşır 4 həftə müddətində. Eyni zamanda nekrozlaşmış sahənin ətrafında, əgər salamat, onun növbəti şəkillərdə göstərəcəm, salamat KDMS-lər qalıbsa, onlar da hiper plaziya, necə, hüceyrə daxil hiperplaziya gedir, onlar hipertrofi olurlar və ölmüş kardiomiyositlərin belə dəyətdə müəyyən dərəcədə funksiyasını özlərinə götürməyə çalışırlar. 4 həftədə 2 paralel proses. 1. Çarpılaşma prosesi, 2. Də kardiomiyositlərdə hipertrofi prosesləri gedə bilir. İnfarktı müxtəlif prinsiplər əsasən biz nə edirik? Təbii ki, təsnif edirik. Bu təsnifatlardan biri nədir? Prosesin deməklə, baş verilmə müddətinə görə olan infarktı. Gördüyünüz kimi, miyokardın ilkin infarktı var, miyokardın residiv infarktı var, miyokardın təkrar infarktı var. Burada çətin heç nə yoxdur. Deyirəm, görür nə qədər sadədir. Deməli, mikroskopiyada baxırıq, nekroz sahəsi var, nekroz sahəsi ətrafında demarkasiya zonası var. Deyəsə, sol mədəcinin yan divarından götürülübdür. Nekroz ətrafında demarkasiya zonası varsa, digər sahədə əhəmiyyət dəyişikliyi yoxsa, bu miyokardın ilkin infarktıdır. Adın da ilkin infarktıdır. İkincisi, miyokardın residiv infarktıdır. Biz dedik, nekroz sahəsinin yerində nə əmələ gəlir? Qranulyasiyon toxuma əmələ gəlir. Bu qranulyasiyon toxuma, ilkin infarktın yerində əmələ gəlir, qranulyasiyon toxuma sapıqlaşmamış, ürəyin digər bir sahəsində infarkt sahəsi əmələ gəlirsə, biz buna residiv infarkt deyirik. Yəni, 4 həftə müddəti başa çatmamış,
şəxs yenidən infarkta məruz qalırsa, biz buna residiv infarkt deyirik. Biz burada nə gördük? Təkrar deyirəm. İlkin infarktın yerində granulyasyon toxuma gördük. Deyək ki, sol mədəcinin ön divarında. Bir də mədəciklər arası ara kəsmədə nekroz sahəsi ətrafında demarkasiya görürsə, deyirik ki, nədir? Bu residiv infarktdır. Üçüncüsü isə miyokardın təkrar infarktıdır. Burada da çətin bir şey yoxdur. Təbii ki, 4 həftə müddəti başa çatıbdır. İlkin infarktın yerində çarpı sahəsi əmələ gəlibdir. Üzərindən bir ay keçib, 2 ay, 3 gün, 5 gün, 1 il, 2 il. Digər bir sahədə nekroz sahəsi və demarkasiya ətrafında görürsə, deyirik ki, şəxsin bu təkrarı infarktıdır. Məsələn, sol mədəcinin arxa divarında bir çapı sahəsi görürük, postinfarktal sklerozu, yan divarında isə nekroz sahəsi ətrafında qranasyon, daha doğrusu demarkasiya zonası görürsə, bu deyirik ki, bu miyokardın təkrarı infarktıdır. Digər bir təsnifat, miyokardda ARR nahiyələri lokalizasiyasından asılı olaraq, ürəyin ağrı, ürəyin ağrı. Sol mədəcinin yan divarıdır, arxa divarıdır, ön divarı mədəciklər arası ara kəsmənindir, ayrıcə mədəciklər arası ara kəsmənindir. Eyni zamanda bunun miyokardın subtotal infarktı dediyimizdir. Bu bir təsnifatdır. İndi anatomiyadan sol tac arteriyə şaxələri, bunlar haqqında məlumatınız var, biləmi? Burada ön mədəciklər arası şaxı var. Burada sol tac arteriyə, sağ tac arteriyə. Deməli, bu deyilənə görə deyil, təqiqət, bu həqiqətdir ki, bu daha çox halda rast gəlinir. Sol tac arteriyanın dolanan və əyilən şaxəsini qidalandırdığı sahibidir. Nəyə görə? Deyirlər ki, həmin hissədə damar funksional çox yüklənir və funksional çox yükləndiyindən daha çox ateroskleroza, tez ateroskleroza məruz qaldığında onu qidalandırdığı sahibidir. Tez-tez miyokard infarktına rast gəlinir. Sol mədəciyin ARR təbəqələrinə münasibətinə görə gəldikdə isə miyokard infarktına subendokardial, subepikardial, intramural və transmural formaları artırır. Adından bəllidir, subendokardial endokarda yaxın sahədə ona bitişik miyokardda rast gəlməsinə deyilir. Daha çox trombozla bağlı olur, fibrillasiyaya çox rast gəlinir. İndi burada endokarda yaxın sahədə burada tromb kütlələri əmələ gəlir. Bu hadisə kompensasiya mexanizmi olsa belə təhlükəlidir. Çünki o trombodan qopub trombemoliya şəklində ağırlaşmalar verə bilir. Yuxarı aşağı və sağ tərəfdən isə iç tərəfdən isə həm də o demarkasiya zonasını əhatə olunur. Subepikardial, epikarda bitişik sahibə olur. Epikarda bitişik sahibi olur, hətta demarkasiya zonası gedib perikardın üzərinə düşür. Yəni, zaten biz deyirdik sizlə, perikardit, perikardit, tükülü ürək, infarktdan sonra olan Dressler sindromu, sonra auskultasiya zamanı perikardın sürtünmə, küyü və s. Bax, bunlar əlaqəli şəkildə olur. Yenə yuxarı aşağı və iç tərəfdən demarkasiya, sağ tərəfdən isə perikardın üzərində demarkasiya zonasını əmələ gəlir. İntramural divar aralığı deyirlər də, orta divar aralığı sahədə ola bilir. Bir də var transmiyonifat dediyimiz. Transmiyonifat infarktı endokarddan başlayır, epikarda qədər bütünlə miyokardı əhatə edir. Bayaq dedi, tac damardan tutulması, giriş sahədə tutulmaları, əksər bu transmiyonifat infarktı nəticələnir. Transmiyonifat infarktı ilə əlaqədər nə baş verir? İndi EKG-də mənfi küp dişinin falan əmələ gəlməsi var, klinikası deyəcəklər. Bu həm geniş miqyaslı olur, geniş sahəni alıb edir. Ən təhlükəli ağırlaşmalarından biri bunun anevrizmiyada nəticələnməsidir. Ürək vurularla əlaqəli şəkildə ürək divarı bayra doğru qabarır. Ola bilir ya kəskin anevrizma və ya da kronik anevrizma əmələ gələ bilir. Hətta o anevrizma sahəsi farklı çırıla bilir. Anevrizmalı və ya da anevrizması transmural infarkt partlayıb çırıla bilir və burada gördüyünüz makroperikardda görürsünüz. Ürəyin partlaması və çırılması və burada belə bir qan laxtası da əmələ gəlir. Buna ürəyin nəyə deyirlər? Buna ürəyin tamponadası deyirlər. Tamponadası. Yəni perikard kisəsinin içərisində qan elementləri ilə dolur və ürək sanki öz qanın içərisində boğulur. Burada
maraqlı bir məsələ var. Siz deyim sizə, deyim istəsən. Bir şəxsin ürəyinə bıçaqla belə vurarlar. Kəsib oradan göndərərlər ki, ürəyində plazmural infarkt olub. Onu mikroskopiyada yəqin müqayisə eləmək olar, elə mi? Ürəyin zırılması ilə ürəkdə olan belə deyək, bıçaq zərlənmələrini yəqin müqayisə eləmək olar. Ölçülərinə görə xırda ölçülü, iri ölçülü, geniş sahəni əhatə edən infarktlar olur. Klinikada da bunlar əlamətləri siz bilirsiniz də. Göz tümüyü arxasında sancısı, kəsici ağrılar olur. Sol kürəyə, kürək altı sahəyə irradiyas edilir. Yəni ki, eşitmiş olmaz. Head zaharin zonası deyirsiniz. Zaharin əhatə edir. Nitroglisin tabletkaları verirsiniz. Buna ağrılar keçmir. Və onda şübhələnirsiniz. 1-2 nitroglisin tabletkaları şübhələnirsiniz ki, burada infarkt olabilir. Kəsin ümumi venoz geremi olur. Kəsin ümumi venoz geremiyən bizim məsələn keçmiş. Test olarında düşə bilər. Miyokard infarktı uyğunluğu məsələsi götürürsünə kəskin ümumi venoz geremi usta lazım ola bilər. Ağlaşmalar çoxdur. Aritmiyalardır, kardiyogen şoktur. Sonra deyək ki, nədəcik fibrilyasiyasıdır, asistoliyadır, miomaliyasiyadır, divarın tromptur, perikarditdir və s. və ilə ağlaşmalar çoxdur. Təbii ki, onun ən çox ölmə səbəbi olan ağlaşmaları var. Burada da gördüklərimiz kəskin ürək çalışmaları olur. Kardiyogen şoktur, mədəcik fibrilyasiyasıdır, asistoliyadır. Deyilənə görə ən çox mədəcik fibrilyasiyasının xəstələri olur, 50% olurlar. Yəni, birinci sutka ərzində ölüm əsas səbəbləri bulanır. Sonraki etapda da ya xəstə adekvat müalicə almırsa, bu digər ağırlaşmalar da ölmə səbəbi ola bilir. Bayaq dediyimiz divarın tromb kütləsi, ətli oradan qorxu, pəmliyakartda təkrarı infarktların əmələ gəlməsi. Eyni zamanda bəzən o bir reanimasiyalı adekvat müalicə almış xəstə. Oturum buradan qorxur, yeri həyatı vacibə, baş beyin arteriyasını tutur, hasta insulttan ölə bilir. Eyni zamanda anevrizmaya bağlı, onların anevrizma sırasının çırılması da ani ölümə səbəb ola bilir. Deməli, bu ürəyin işemi xəstəlikləri biz dedik kəskin ola bilir, bir də kronik gelişli işemi xəstəliklər ola bilir. Kronik xəstəliklərimiz hansılardır? Difuz ocaqlı kardiosklerozdur. Bir də infarktdan sonraki iri ocaqlı kardiosklerozdur. Burada da çətin bir şey yoxdur. Deməli, difuz ocaqlı kardiosskleroz ya ateroskleroz mənşəli olur, ya hipertoniya mənşəli olur. Anladın mı? Giriş hissədə dediyinizdə taj damarda ateroskleroz və ya diaqnoz olursa, ürəyə gətirilən qan miqdarı azalır. Ürəyə gətirilən qan miqdarı da azalanda ürəkdə stromada çox az miqdarlı olan fibroblastlar həm artıq çoxalırlar, yeni zamanlar fəallaşırlar. Fəallaşaraq başlayırlar çoxlu müddəli nə sintez eləməyə, kollagen sintez etməyə. Kollagen sintezliyində həm damar ətrafı sahələrdə, həm də ki kardemiyasilər arası sahələrdə birləşici toxumadan ibarət burada əmələ gətirilir. Burada kardemiyasilər məhv olmurlar, sadəcə kənardan sıxılırlar. Müəyyən dərəcədə də burada atrafik dəyişikliklər də ortaya çıxa bilirlər. İndi xarici ədəbiyyatda bana intersisial fibroz da verirlər. Fərq eləməz, eyni şeydir. Biz ona difuz ocaqlı kardiyoskleroz deyirik. Ya bu hipertonik mənşəli olur, digər də ateroskleroz mənşəli. Klinikada isə buna siz nə deyəcəksiniz? Stenokardiya deyəcəksiniz. Angina pectoris, döşünəri bunu klinikada rahatlıq keçəsiz. Bu gərginlik stenokardiyası şəkildə özünə bürüzə verir. Sakitlik stenokardiyası şəklində. Bir də ki, qeyri-stabil stenokardiya şəkildə özünü görəcək. Hamısı adından bəllidir. Gərginlik, diski gərginlik nəticəsində başlayır ağrılar. Yenə döş sümüyü arxasında sancısı, kəsici olan ağrılar. Burada sakli stenokardiyası var. Bəzən bəhətə yuxuda da ola bilir. Bir də qeyri-stabil stenokardiyadır. Bu ən təhlükəli olandır. Onun yaxudda kesmə ehtimalı çox yüksəkdir. Kesmə ehtimalı bunu təkrarlananda bunların infarktı kesmə ehtimalı çox yüksək. Bir də var, infarktdan sonra olan nə? İri ocaqlı kardiya. Əvvəllər sizə deyim ki, ürəyin kronik işemi xəstəliklərini üç yerə bölünür. Deyirdilər, difuz xırda ocaqlı kardiyoskleroz, deyirdilər, infarktdan sonra iri ocaqlı kardiyoskleroz, bir də ürəyin kronik anevrizması. Sonradan
kronik anevrizma təsnifatını çıxartdılar və baxdılar ki, bu nədir? Bu elə kronik anevrizmanın deyək ki, transmural infarktdan sonraki çapıb bir-birinə heçlərlə fərqlənmir. Ona görə də post-infarkt kardiosklerozu ilə difuzorlu kardiosklerozu qəbul edilir. Bu infarktdan sonra iri uzaqlı kardiosklerozu görürsünüz. Bu da geniş səhnə əhatə edən sahələrdə kardiomiyasklər görünmür. Onların yerinə nə görünür? Çapıb sahəsi görünür. Ətrafda isə hətta difuzorlu uzaqlı kardiosklerozu da var. Bunlar da kardiomiyasklər sıxıb onların atrofiyasına səbəb olur. Ümumiyyətlə, bura biz baxsaq, siz əgər ümumi hissədən patologiyanı oxumuşsa, çox şey söyləyə bilərik bu. İstəsəz bilgisini deyim sizə, bu regenerasiyanın bir növüdür. Natamam reparativ regenerasiya fikir verirsiniz. Nekroz sahəsinin yerində əgər çaplı sahəsi əmələ gəlirsə, bu nədir? Natamam reparativ regenerasiyadır. Bu, eyni zamanda regenerasiyon hipertrofiyadır. Niyə? Ətrafda olan bu kardiomiyasitlərin bir qismi bu ölmüş kardiomiyasitlərin funksiyasını özlərinə götürərək bunlar ne yiyiblər? Hipertrofiya məlum qaldırlar. Bu post-infarkt kardiosklerozudur. Bu ürəyin kronik ischemik xəstəliyidir. Yəni belə klinik nöqtəyə nəzərindən müxtəlif terminlərlə ifadə olunsalar da bunlar maliyyət çalışmış yeni şeylərdir. İndidən deyim, burada deyim yadınızda qalsın. Difuz xırdocaqlı kardiosklerozu əks halda gözlə görmək olmur. Bəzən görürsünüz ki, histoloji müayinə götürən histolog həkim əsəbləşir. İndi olmuş hadisədə deyirik. Aşağıda kəsir, baxır, vizual bir çapıq görmür. Qalxır yuxarı, zəng gəlir, eksperti diyabı edir ki, sən orada yarımsan difuz xırdocaqlı kardiosklerozu, mən de orada gözlə heç bir şey görəmədim. Bu təbii halı bilərsiniz. Difuz xırdocaqlı kardiosklerozda kardiomiyasit ölmür. Ölmür. Adı da orada perivaskulyar, eyni zamanda kardiomiyasitlər arası sahədə kiçik ozaqlar, nazik zolaqlar şəklində skleroz inkişaf edir. Bu gördüyünüz, bu difuz xırdocaqlı kardiosklerozu olan bilməz. Adı da bu, yadınızda saxlayın, bu infarktdan sonraki iri ozaqlı kardiosklerozdur. Əfsuslar olsun ki, Atlas'ta da dövrə ədəbiyyatda da bu ozaqlı kardiosikleroz kimi yəni difuz ozaqlı kardiosikleroz deyil. Bu, mən sizə əminliklə deyirəm ki, bu infarktdan sonraki bir ozaqlı kardiosikleroz. İndi, burada nə baş verə bilər? Təbii ki, ürəyin böyük bir hissəsində çapıq var və əvvəlki kimi fəaliyyət göstərə bilmir. Xəstələrdə xroniki ürək çalışmazlığı əlamətləri ortaya çıxır. Bunun haqqında ümumiyyətlə bir sizinlə keçmişdi yazılardır. Deyirdi ki, kroniki ümumi venoz geremiyə. Həmin şeylər burada təkrarlana bilir. Müstaq qaraciyərdən tutmuş, acıyarın boz yərkiməsi, dalağın və eyni zamanda böyrəyin siyanotik indurasiyası dediyimiz hallar parihmatik organlarda ortaya çıxa biləcəkdir. Ona görə ki, klinikadan da bilirsiniz de bu xəstələrə bəzən hətta ürək glikozları təyin edirlər. Digoksin, digitoksin, strafantin, fizrastorlarda təyin edirlər ki, bunların ürəyi əvvəlki şəkildə olmazsa da ona yaxın bir fəaliyyət göstərsin ki, bunlarda durunluq baş verməsin. Çünki durunluq baş verəndə bunların əksər orqanları o durunluqdan dolayı sıradan çıxa bilir. Qaraciyərdə, avciyər, böyrək və dalaq da ümumi venöz kremiyələr. Ümumiyyətdə burada nə baş verə bilər? Bax, təsəvvür edək ki, burada bir çapıq sahəsidir. Təsəvvür edək ki, burada çapıq var və burada da ürəyin sinir keçici aparatı var. Deməli, yuxarıda aşox tavar düyünür, gəlir burada bir histəstəsini keçir, sonra yenir orada ayaqçılara dönür. Bax, bu çapıq sahəsinin yerində həmin histəstəsi buradan qırılır. Nə baş verəcəkdir? Elektrik disfunksiya dediyimiz baş verəcəkdir. Həstə aritmiya və bundan olur ki, ölmə səbəb olabilir. Yəni, ölmə səbəb burada ikidir. Bir, kesici sinir aparatından mətlə sıradan çıxması ilə əlaqədar elektrik disfunksiya, bir də ki, kroniki ürək çalışmazlığı dediyimiz halla da xəstələrdə bu proses ölümlə nəticələnə bilər. Bugünkü mövzumuz bu qədər, hələlik növbəti görüşlər, mövzularda görüşənə qədər.